Xoş gəldik dostlar. Fasilə bitdi, yeni mövsüm başladı və biz elmi söhbətlərimizi davam etdiririk. Yeni mövsümdə ilk söhbətimiz üçün çox maraqlı bir mövzu seçmişik. Sirr deyil ki, populyar elm həvəskarlarının atom fizikasına, daha geniş mənada götürsək, kvant fizikasına xüsusi marağı var. Hər kəs bildi, bilmədi, məlumatı oldu, olmadı bu sahəyə aid nələrdənsə danışır. Bu, Geisenbergin qeyri-müəyyənlik prinsipi də ola bilər, bu atomun daxili quruluşu da ola bilər, bu materiya-dalğa dualizmi də ola bilər. Hər kəs nədənsə fikir bildirir, öz də bunu o qədər əminliklə edirlər ki, sanki evlərində ən azı 3-4 cüt Schrödinger pişiyi saxlayırlar. Biz isə ənənəmizə uyğun olaraq bu mövzunu peşəkarla müzakirə edəcəyik. Həmin peşəkar bu sahənin bilicisi Şakir Nağıyev studiyamızın qonağıdır. Şakir müəllim Azərbaycan Respublikası Elmlər Akademiyasının Fizika İnstitutunun Yüksək Enerjilər və Nüvə Fizika Laboratoriyasının rəhbəridir, fizika-riyaziyyat elmləri doktoru və professordur. Şakir müəllim, sizə xoş gördük, studiyamıza xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Və belə bir sualla istəyərdim başlayaq. Hələ qədim Yunanlar atom deyəndə materiyanın ən kiçik bölünməyən zərrəsini təsəvvür edirdilər. Onlar belə düşünürdülər ki, materiya bölünməz, ən xırda kərpiclərdən, zərrələrdən ibarətdir. Amma sonra 20-ci əsr yaxınlaşdıqca məlum oldu ki, yox, atom bölünür. Sonra məlum oldu ki, atomun parçaları da bölünür. Sonra məlum oldu ki, atomun parçalarının parçaları da bölünür. Və mən istəyərdim siz bu məsələyə aydınlıq gətirəsiniz. Bu bölünmə hara qədər davam edir və ümumiyyətlə, ən kiçik, ilkin başlanğıc, bölünməyən zərrəcik varmı? Bugünkü elm harada gəlib dayanıb? Hüsam mənim, bu dediyiniz sual maraqlı sualdır. Və elə kvant, yəni elmin yaranması da bu mövzudan başlayıb, fizik elminin yaranması. Bizi ədədən maddi aləm materiyadan ibarətdir. Qədim dövrdən insanları, bu materiyanın quruluşu, xassələri və insanın bu kainatda yeri həmişə maraqlandırmışdır. Xüsusən də qədim Yunan filosofları, biraz da qədimə geçsək şərq alimləri bu barədə öz fikirlərini söyləmişlər. Məsələn, materiyanın quruluşu necədir? Yəni, bizi ədədir maddi aləmdə cisimləri görürük ətrafımızda. Stol, stul, kitab, digər cisimlər. Bunların quruluşu insanlar, alimləri birinci növbədə çox maraqlandırmışdır. Nə cürdür? Burada iki baxış var idi. Qədimdən bu iki baxış indi də davam edir. Yəni, iki baxış nədən ibarətdir? Birisi, birinci baxışın tərəfdarı Aristotel idi, ikinci baxışın tərəfdarı Demokrit idi. Aristotel isə bildirdi ki, cisimlər böldükcə bölünə bilər. Yəni, getdikcə daha kiçik parçalardan ibarət. Yəni, bu bölünmənin sonu yox. Sonsuza qədər. Sonsuza qədər bölünə bilər. Materiya deməli, istədiyimiz qədər bölə bilərik. Amma Demokrit başqa bir fikir söyləmişdi. Onun fərziyyəsi, siz də dediyiniz kimi, o hesab edirdi ki, maddənin bölünməsinin son həddi var. O son həddi o atom adlandırmışdı. İlkin kərpiclər. İlkin kərpiclər. Yəni, bütün maddələr o atomlardan, o ilkin kərpiclərdən qurulmuşdur. O atomların o sayı əlbət ki, o hesab edirdi ki, müxtəlifdir, cürbəcür atomlar var. Yəni, hamısı eyni cür deyil. Bizim gördüyümüz bu rəngərənglik həmin atomların bu və digər dərəcədə bir-birlə birləşməsinə əmələ gəlib. Bu ideya əsrlər boyu 3000 il, 4000 il davam etdi. Antik dövrdən bizim, yəni 20-ci əsrə qədər, 19-cu əsrə əvvəllərinə qədər bu fikir davam etdi elmdə. Sözsüz ki, bu fikrin təcrübə əsasları olmadan bu nəzəri fikirdir. Bunun hansının doğru olmadan ancaq təcrübədə təsdiq etmək olardı. Təcrübənin də ilk dəfə elmin hakimi olduğunu, xüsusən də fizik elmin hakimi olduğunu Galileo irəli sürdü. Galileo qədər qədim Yunan alimləri deyirdilər ki, ancaq nəzəri mülahizələr əsas götürülməlidir. Onlar eksperimentə, təcrübəyə o qədər diqqət yetirmirdilər. 19-cu əsrdən başlayaraq artıq təcrübələr göstərməyə başladı ki, doğrudan da maddə çox kiçik zərrəciklərdən əmələ gəlib. O zərrəciklər atomlar adlandırıldı, atomlardan əmələ gəlib, molekullardan əmələ gəlib. Əvvəl hesab edirdilər ki, Demokritin söylədiyi atom həmin atomdur. Və ilk dövrlərdə atom kəşf olunduqdan sonra da hesab edirdilər ki, atom bölünməzdir. Atomun quruluşu məsələsi 20-ci əsrin əvvəllərində ön plandaydı. Bu atom necə qurulub? Bu, İngiliz alimi Rutherford təcrübə olaraq atomun quruluşunu müəyyən etdi. O göstərdi ki, atom mərkəzində çox kiçik ölçüyə malik. Amma atomun demək olar ki, bütün kütləsi toplanmış müsbət yüklü nüvədən ibarətdir və atomun ətrafında çoxlu sayda elektronlar dairəvi orbitlərcə hərəkət edir.
Elektronların yükü mənfidir və atomun da atom nüvəsinin yükü müsbətdir. Son nəticədə atomun tam yükü müsbət mənfi yüklərin cəbri cəminə bərabərdir. Bu yük sıfır olduğuna görə atom neytral zərrəcikdir. Amma baxmayaraq ki, yüklü zərrəciklərin əmələ gəlib. Atomun quruluşu olmamağı məsələsi alimləri çoxdan düşündürürdü. Bir çox hadisələr sübut edir ki, atom mürəkkəb zərrəcik olmalıdır. Bu mürəkkəbliyin də yəni bölünən olduğunu Rezerfor təsdiq etdi. Bu deməkdir ki, Demokritin irəli sürdüyü atom bizim bu adlandırdığımız atomla eyni deyil. O atom bölünməyən atomdur. Əgər varsa, yəni materiyanın son həddi varsa. Biz hələ ora gedib çatmamışıq. Hələ ora çatmamışıq. Elm davam edir. Yəni siz dediniz ki, atom nüvədən nüvənin özü bölünür, nüvənin içərisində proton, neytron onlar bölünür, onlar kvarklardan əmələ gəlir və s. Bu proses davam edir. Bu elementarlığın, yəni bölünməzliyin özü nisbanlaşdır. Məsələn, vaxtilə atom bölünməz sayılırdı. Şəkil müəllim, biz bu gün, yəni biz deyəndə mən elmi nəzərdə tuturam. Yəni hara qədər bölə bilmişik? Sonuncu o ən son kiçik, ən son axırıncı kiçik ölçülü zərrəcik nədir? Hara qədər getmişik? Ən kiçik ölçülü zərrəcik kvarklardır. Bir də leptonlar deyilə adlanan zərrəciklərdir. Leptonlara daxildir bizim tanıdığımız elektronlar. Elektron, neytrino, onları lepton, digər leptonlar da var. Yəni cəmi 6 lepton var. Onların antizərrəcikləri də var. Bir yerdə saysaq 12 lepton var. 12 də kvark var. Yəni 6 kvark, bir də antikvark. Yəni ümumiyyətlə 24 dənə elementar zərrəcik. Elementar zərrəcik var. Bəs onların özü də nədənsə ibarətdirmi, yoxsa bu bölünməyən ilkin kərpiclər məhsulardır? Bu dediyimiz 12 kvark antizərrəciklə bir yerdə və 12 lepton hələlik müasir deməli təcrübələr əsasında onların daxili quruluşu olmadığı hesab olunur. Yəni onlar hesab olunur ki, həqiqi fundamental nöqtəvi zərrəciklərdir. Onların daxili quruluşu heç bir təcrübədə, indiyə qədər aparılan təcrübələrdə istəyir kollayder olsun və s. O daxili quruluşu özünü bürüzə verməyib. Bu gün atom fizikası elmində qəbul olunan hakim nəzəriyyə budur da 24 dənə ilkin zərrəcik var. Və 24 dənə ilkin zərrəcik və bütün bizim gördüyümüz materiya bu 24 zərrəcikdən. Bəs 24 zərrəcik çox deyilmi? Yəni doğrudanmı olar? Bəlkə onların da hamısı nəsə bir zərrəcikdən ibarət. Bu zərrəciklər arasında qarşılıqlı təsir var. Birincisi qarşılıqlı təsir anlayışı fizikada çox mühüm anlayışdır. Təkcə fizikada yox, elmdə qarşılıqlı təsir anlayışı mühüm anlayışdır. Qarşılıqlı təsir olmasa heç bir proses gedə bilməz. Biz məsələn onu yeriyirik ki, qarşılıqlı təsirimiz var. Qan bizim bədənimizə dövrən edir, biz düşünə bilirik, beynimiz, gözümüz görür, çünki qarşılıqlı təsir var. Göydə təyyarə uçur, çünki qarşılıqlı təsir var. Ay, planetlər hərəkət edir, günəş işıq saçır, çünki qarşılıqlı təsir var. Bir anlığa təsəvvür etsək ki, heç bir qarşılıqlı təsir yoxdur. Onda təbiət qaranlıq bir maddədən ibarət olardı. Yəni bu qarşılıqlı təsirin daşıyıcıları var. Deməli 24 o fundamental nöqtəvi zərrəciklərlə yanaşı qarşı təsirin daşıyıcıları da var. Bunların kütlələri çox böyükdür. Məsələn, onların biri WZ bazonlar deyirlər. Onlar protondan 90 dəfə təxminən ağırdır, protondan. Amma buna baxmayaraq ki, onların daxili quruluşu indiyə qədər özünü bürüzə verməyib. Yəni, onlar da həqiqi nöqtəvi zərrəciklər sayılır. WZ bazonlar. W deməli, plus minus, yəni onun yükünü biri iki cürdür. Yükü müsbət, yükü mənfi olan, deməli, bunlar bir-birinin antizərrəciklərdir. Bir də Z bazon deyirlər. Z bazon bu neytral zərrəcikdir. Bir də foton. Deməli, bu... Bunlar o maddəni əmələ gətirən 24 elementar zərrəciyin sırasına daxil deyil. Bunlar ayrı sinifdir. Onlara daxildir. Yəni, elementar, fundamental zərrəcilər sinifinə daxildir bunlar da. Bir də kvarklar arasında qarşı təsiri ötürücülər var, qlyonlar deyirlər onlara. Qlyonlar da nöqtəvi zərrəciklər sayılır, yəni daxil quruluş olmayan. Deməli, biz belə nəzər almalıyıq ki, materiya zərrəcikləri var. Bir də bu zərrəciklər arasında qarşı təsir ötürücüləri var. Bak, qarşı təsirin ötürücüləri bozonlar adlanır. Bunlara daxildir 9 qlyon, WZ bazon, 3 W plus minus, bir də Z bazon, bir də foton, bizim adı gördüyümüz foton. Və bunlar aralıq zərrəciklər adlanır. Onlar qarşı təsiri, o fundamental zərrəciklər arasında qarşı təsirin ötürücüləridir. Şəkil müəllim, bazon demişkən istər-istəməz adamın ağlına Higgs bazonu və böyük adlan kollayderi gəlir. Bu dünyada, müasir dünyada qurulmuş iki ən böyük, ən bahalı elmi qurğudan biridir. Biri kosmik stansiyadır, biri də bazondur. Ona yəni milyardlarla avro vəsait qoyulmuşdur. Niyə bu Higgs bazonunu tapmaq bu qədər vacib idi ki, bu qədər vəsait sərf olundu, orada elmi potensial cəlb edildi ki, Higgs bazonu aşkarlansın? Bunu belə önəmli eləyən nə idi?
Müəllim, Higgs bozonunu əvvəlcə deməmişdən qabaq ki, nə üçün lazımdır, haradan yaranıb, onu söyləməzdən əvvəl onu deməli bu Avstriyada Cenevre şəhərində böyük Adron Collider adlanan böyük bir maşın var. O, qısaca ona bak deyirlər. Biz bak deyəcəyik. Yəni bak. Böyük Adron Collider. Collider yəni toqquşduran. Toqquşduran, bəli. Collider sözünə collision toqquşma deməkdir. Deməli bu Collider'in məqsədi məhz Higgs zərrəciyini, Higgs bozonunu axtarmaqdır. Amma bunun üçün görün nə qədər nəhəng, orada 10 milyarddan çox vəsait sərf olunub. Orada 10 minlərlə mühəndis, alim çalışır. 38 ölkədən orada nümayəndə var. Yəni orada çox böyük bir kollektiv var. Özdə orada təsəvvür edin ki, nə qədər orada enerji sərf olunur. Orada tonlarla kütləsi 100 tonlar olan maqnitlər var. İfrat keçirici maqnitlər var. Orada vakum yaradılıb. Yəni bütün bunlar orada nə qədər işçi personalı var. Bunlar böyük vəsait tələb edir. Amma bütün bunlara baxmayaraq o proyekt qurulub və Higgs zərrəciyini tapmaq üçün qurulub. Higgs zərrəciyi nədir? Haradan çıxır? Mən bunu niyə bu qədər vacibdir axı onu tapmaq? Mən indi bunu deyim. Deməli alimlərin məqsədi ətraf aləmi dərk etməkdir. Ümumiyyətlə insana ətraf aləmi bilmək çox maraqlıdır. İnsanda bu maraqlılıq həmişə var. Anadan gəlmə uşaq da maraqlanır ətrafından. Orada nə var? Məsələn, əldə oyuncağı sındırır, görün bunun içində nə var? Alimlər də belədir. Biz ətraf aləmi dərk etmək istəyirik. Bu maraq həm də bizə gətirib çıxarır ki, ətraf aləm haqqında tapdığımız qanunlar, yəni təbiət qanunları, həm də sonradan bizim həyatımızı yüngülləşdirmək üçün istifadə olunur. Məsələn, biz bugün kvant fizikası əgər kəşf olunmasaydı, kvant fizikası yaranmasaydı, biz bugün internetdən, telefondan və s. biz kommunikasiyalardan danışa bilməzdik. Yəni, bütün bu gördüyümüz elmin nailiyyətləri əsasında yaranmışdı. Artıq atom nüvəsinin kəşfindən sonra məlum oldu ki, daha kiçik zərrəciklər var. Nüvə özü daha kiçik zərrəciklərdən ibarətdir. Bu zərrəciklər protonlar və neytronlardır. Sonra məlum oldu ki, proton və neytron kimi onun xassiyyəli zərrəciklərin sayı daha çoxdur. 400-ə qədər belə bir zərrəcik var. Sizin bayaq dediyiniz sual bu çox deyilmi? Orada da alimlər öz qarşılarına bir sual qoydu ki, bu zərrəciklərin sayı çox deyilmi? Onda başladılar axtarmağa ki, ola bilsin ki, bu zərrəciklər bəlkə də daha kiçik zərrəciklərdən əmələ gəlib. Deməli, biz zərrəcikləri, 400-ə qədər zərrəcik var. Hələ də hesabı, yəni yeni zərrəciklər tapıla bilər. Bu zərrəciklərin sayına son hədd yoxdur. Son məhdudiyyət yoxdur. Yəni, bu yeni zərrəciklər tapıla bilər. Bu haradan yaranır? Bütün bu zərrəciklər elementar zərrəciklər adlanır. Baxmayaraq ki, bəzilərinin daxili quruluşu var. Məsələn, proton, neytron, bunlar adronlar adlanan qrup əmələ gətirir. Adronlar. Leptonlar adlanan qrup var. Bir də aralıq bozonlar adlanan qruplar var. Aralıq bozonlara bayaq saydıq ki, qarşılıq təsir ötürənlərdir. Leptonlar dediyimiz elektron və onun kimiləridir. Adronlar proton və neytron kimiləridir. Bunlar ən çox böyük qrupdur. Yəni, adronların sayı daha çoxdur. Leptonların sayı dediyimiz kimi 12-dir. Yəni, düz başa düşürümsə, adronlar atomun nüvəsinin daxilində olurlar. Yəni, belə ümumiləşdirilir. Nüvəsinin daxilində yalnız proton, neytrondur. Yəni, adronlardan yalnız bu ikisi nüvəyə daxildir. Qalanları o 400-ə qədər olanda nüvəyə daxil deyil. Heç maddənin daxilində də yoxdur. Onlar süni olaraq alınır. Davrusu, təbiətdə rast gəlinir. Kosmik şüalar həmişə yerin atmosferinə kosmik şüalar daxil olur. Böyük enerjili zərrəciklər onların içərisində bu zərrəciklər rast gəlinir. Yaxud onları süni olaraq laboratoriyada yarada bilirlər. Bu zərrəciklərin ən mühüm xassəsi elementar zərrəciklər qarşılıq çevrilməsidir. Onlar bir-birinə qarşılıq çevrilir. Onlar deməli, bunların həyat tərzi budur ki, onlar mütləq bir-birinə çevrilməlidirlər. Əks halda bunlar mövcud ola bilməzlər. Ya toqquşma nəticəsində çevrilirlər, ya bəziləri qeyri-stabildir çevrilirlər. Məsələn, neytronun özü sərbəst neytron. 15 dəqiqə ərzində protona, elektrona və bir neytrino adlanan zərrəciyə çevrilir. Yəni, neytron özü qeyri-stabil zərrəcikdir. Bu, alimlərin kəşfi nəticəsində məlum oldu ki, proton tipli zərrəciklərin sayı, proton, neytron tipli zərrəciklərin sayı çoxdur. Bunları adronlara dedilər. Adronlar nə üçün adlanır? Bunu mən demək üçün gərək qarşılıq təsir növlərindən danışım. Deməli, biz bayaq dedim ki, qarşılıq təsir təbiətdə çox vacib bir anlayışdır. Qarşılıq təsir bütün bu bizim gördüyümüz hadisələrin ətrafımızda sonsuz sayda hadisə baş verir. Bunların hamısının səbəbi qarşılıq təsirdir. İlk baxışda belə görünə bilər ki, hadisələrin sayı sonsuzdur, rəngarəngdir, cürbəcürdür, o qədər cürbəcür hadisələr var. Bioloji hadisələr, tarixi hadisələr,
fiziki hadisələr, kimyəvi hadisələr, ancaq buna baxmayaraq, alimlər sübut etdi ki, bu hadisələrin əsasında 4 növ qarşılıq təsir durur. Yəni, bütün bu hadisələrə səbəb olan cəmi 4 növ qarşılıq təsirdir. Bu qarşılıq təsirləri mən sayıram. Qravitasiya qarşılıq təsiri, bunu biz öz həyatımızda görürük. Məsələn, əlimizdən atdığımız, buraxdığımız cisimdə yerə düşür. Biz qravitasiyanın təsirini hiss edirik hər an. Bizim çəkimiz yaranır. İkincisi, elektromaqnit qarşılıq təsiridir. İşıq, radio dalğaları, rentgen şüaları, bütün bunlar qarşılıq təsirlər makroskopik həyatda özlərini biruzə verə bilir. Mikroaləmdə də var, amma makroaləmdə də özlərini göstərə bilirlər. Digər iki növ qarşılıq təsir nüvə qarşılıq təsirlərinə aiddir. Onlar mikroaləmdə ancaq təsir göstərir. Biri onların, biri güclü qarşılıq təsirdir, digəri zəif qarşılıq təsirdir. Bunlar yalnız mikroaləmdə nüvə ölçüləri tərtibində mövcuddurlar. Makroskopik aləmdə onları biz hiss etmirik. Onlar yalnız onlarla şərtlənən hadisələri biz görə bilərik. Məsələn, bəzi nüvələr radioaktivdirlər. Onlar özlərindən beta zərrəci, yəni elektron buraxaraq, yaxud elektron antizərrəci, pozitron buraxaraq digər nüvələrə çevrilirlər, radioaktiv çevrilmələr. Və bunların iştirakı həmin o zəif qarşılıq təsirin hesabına baş verir. Mən onu da deyim ki, bu qarşılıq təsirlər 3 növü, qravitasiya, elektromaqnit və güclü qarşılıq təsir. Güclü qarşılıq təsir, nüvə qarşılıq təsiri də deyə bilərik. Bunlar bağlı sistemlər qura bilirlər, bağlı sistemlər əmələ gətirə bilirlər. Bu qüvvələrin hesabına bağlı sistemlər yarana bilir. Məsələn, günəş sistemi qravitasiya qarşılıq təsirinin hesabına yaranır. Yer sistemi, yerin planeti, ay, sonra biz, yer və s. bunlar qravitasiya qarşılıq təsirinin hesabına yaranır. Atom, molekul, bunlar birləşərək nüvə ilə məsələn elektronlar birləşib atom əmələ gətirir. Atomlar birləşib molekullar birləşərək cisimləri əmələ gətirir. Bunları da əsasında elektromaqnit qarşılıq təsiri durur. Yəni yüklü zərrəcilər arasında qarşılıq təsir. Bizim insan bədəni sanki bir elektrik şəbəkəsidir. Bizi hərəkətə gətirən, danışdıran, sinirimizi işlədən, qan dövranı hərəkət etdirən, ürəyimizi döyündürən, nəfəs almağa bizi vadar edən hamısı elektromaqnit qarşılıq təsirləridir. Bütün maddələrin fiziki və kimyəvi xassələri elektromaqnit qarşılıq təsirlə şərtlənir. Əgər elektromaqnit qarşılıq təsirini biz bir anlığa təsəvvür etsək ki, yoxdur, onda heç bir insan mövcud ola bilməzdi, heç bir cisimlər mövcud ola bilməzdi, hamısı parçalanardı və s. Bu iki qarşılıq təsir makroskopik həyatda özünü biruzə verir. Qravitasiya qarşılıq təsir əsasən mega aləmdə, kosmik obyektlərdə özünü göstərir. Mikroaləmdə onun o qədər də rolu yoxdur. O ki, qaldı zəif qarşılıq təsir. Zəif qarşılıq təsir heç vaxtı bağlı sistem yarada bilməz. O ancaq dağıdıcı xarakteri daşıyır. Radioaktiv, məsələn, o radioaktiv nüvələr var, onların parçalanmasına səbəb, sonra neytron dediyi parçalanır, bunlara səbəb o zəif qarşılıq təsirdir. Deməli, zəif qarşılıq təsirlər çox kiçik oblastda təsir göstərsə də, onlar dağıdıcı xarakteri daşıyır. Yəni, radioaktivliyi zərrəciklərin qeyri-stabilliyini doğurur. Deməli, bizə adi edən bu zərrəciklərin sayının çox olması alimləri vadar etdi ki, düşünsün ki, bu zərrəciklər hansısa daha kiçik zərrəciklərin əmələ gəlməlidir. Deməli, güclü qarşılıq təsirdə iştirak edən zərrəcikləri adronlar deyirlər. Güclü qarşılıq təsirdə, deməli proton, neytron güclü qarşılıq təsirdə iştirak edir. Güclü qarşılıq təsir adron protonları və neytronları bir-birinə cəzb edərək nüvə daxilində saxlayır. Həmin o kollayderdə onları bir-birinə toqquşdururlar. Kollayderdə həmin protonları toqquşdura bilmirəm. Deməli protonlar özləri müsbət yüklü zərrəciklərdir. Yəni bunlar bir-birini itələyirlər. Kulon qarşılıq təsiri nəticəsində, elektrik qarşılıq təsiri nəticəsində bunlar bir-birini itələyir. Amma nüvə qüvvələri nüvə daxilində bunlar arasında o qədər böyükdür ki, o elektrik qüvvələri onları dəf etməyə deməli gücü çatmır. Yəni güclü qarşı təsir qüvvələri elektrik qüvvələrindən 100 dəfə böyükdür. Ona görə onları sıxıb bir nüvə şəklində saxlaya bilir. Sanki onları bağlayıb bir yerdə. Neytronlar da neytral zərrəcikdir, amma nüvə qüvvələri onlara təsir edir və onlar da bir-birinə və protonlarla birləşərək nüvələrlə gətirir. Yəni maddənin nüvənin daha doğrusu olmasının səbəbi güclü qarşı təsirdir. Molekul atomun olması, molekulun olması elektromaqnit qarşılıq təsirinin sayəsində mümkündür. Amma bu dediyimiz günəş sistemi, qalaktikalar, bunlar qravitasiya qarşılıq təsirinin hesabında mümkündür. Zəif qarşılıq təsir heç bir əlaqəli sistem yaratmır, heç bir bağlı sistem yaratmır. Ancaq dediyim kimi, o radioaktiv parçalanmaları doğurur, zərrəcilərin qeyri-stabilliyini doğurur. Alimlər üzərində fikirləşərək belə nəticəyə gəldilər ki, mütləq burada onlar daxili quruluşa malik olmalıdır. Yəni onlar daha kiçik zərrəciklərdən əmələ gəlməlidir.
Onu ilk dəfə nəzəri, dediyim kimi, 1964-cü ildə Amerika alimi Gell-Mann irəli sürdü. Adronlar, o cümlədən proton, neytron, kvarklar adlanan daha kiçik zərrəciklərdən əmələ gəlib. O zərrəcikləri axtarmağa başladılar. Madam kvarklardan əmələ gəlibsə, o kvarkların xassələrini gəlin örgənək. Leptonlar o heç. Leptonlar aydındır. Bunlar fundamental zərrəciklərdir, daxil quruluşu yoxdur. Heç bir təcrübədə özlərini daxil quruluşunu bir üzə vermir. Amma adronlar daxil quruluşunu bir üzə verməyə başladı. Hələ 50-ci illərdə İngiliz alimi Hofstadt deyir. Protonlarla, neytronlarla təcrübə apararaq belə nəticəyə gəldi ki, onların daxili quruluşu vardır. Onlar daxili quruluşa malikdir. Əgər kvarklar nəzəriyyəsi nəzəri olaraq irəli kvarkların mövcudluğu nəzəri olaraq irəli sürüldükdən sonra onların axtarışına başlandı. Yəni bu nəzəri gərək təcrübədə təsdiq tapmalı idi. 64-cü ildən deməli indiyə qədər kvarkları axtarırlar, tapa bilmirlər. Hər yerdə axtardılar. Ay quruntunda da axtardılar. Okeanların dibində quruntda axtardılar. Yerdə, göydə, hər yerdə axtardılar. Kvarkları tapa bilmədilər. Kvarklar təcrübədə kvarklar hələ tapılmayıb. Tapılmayıb. Amma kvarklara verilən xassələr, onların spini var, kütləsi var, digər yükləri var, elektrik yükü də var, güclü qarşı təsir, yəni nüvə yükü də var. Bütün bu xassələr onlara verilib. Və bu xassələr əsasında biz güclü qarşı təsirdə olan adronların xassələrini, prosesləri biz təsvir edə bilirik. Yəni onların nəzəriyyəsini qura bilirik. Yəni bu deməkdir ki, təcrübələr yəni təcrübələri kvarkların varlığı əsasında, buna deyilir kvark modeli, adronların kvark modeli. Adronların kvark modeli sayəsində biz adronlarla gedən, baş verən prosesləri, toqquşma proseslərini biz təsvir edə bilirik. Yəni bu təcrübə tam uyğun gəlir. Deməli, kvarklar var. Bəs bu problem nədir, kvarkları tapa bilmirik? Kvarkları dolayı yolla təcrübədə müşahidə edirlər. Dolayı yolla. Kvarklar heç vaxt, ağırda alimlər belə nəticəyə gəldi ki, kvarkları heç vaxtı biz sərbəst halda tapa bilmərik. Kvarklar əbədi olaraq adronların daxilində mövcuddur. Onlar orada sanki əbədi əsirlikdədirlər. Çıxa bilməzlər oradan. Yəni adronları nə qədər güclü toqquşdursaq belə yenə parçalanmayacaqlar. Adronlar ümumiyyətlə heç bir zərrəcik nə qədər güclü parçalansa parçalanmırlar. Yəni adronların daxili quruluşu var deyirik. Bu atomun, yəni nüvənin daxili quruluşu varla eyni deyil. Bu anlaşılır, fərqli anlaşılır. Atomun daxili quruluşu var, biz onu parçalaya bilirik daxili quruluşu, onu təşkil edən zərrəciklərə, məsələn, elektronlara və nüvəyə, nüvəni protonlara və neytronlara parçalaya bilirik. Amma adronlar kvarklardan əmələ gəlib, onu heç vaxt biz o kvarklara parçalaya bilmərik. Adronu, məsələn, toqquşduraq, adron həyəcanlanır, nüvə olsaydı parçalanardı. Amma adron həyəcanlanır, dartılır və yerində başqa bir adron əmələ gəlir. Heç vaxtı kvarklar yaranmır. Yəni, Şəkir müəllim, yəni, bu qədər qəti danışmaq düzdürmü? Bəlkə də ki, indi texniki imkanlar yoxdur, amma 100 ildən sonra texniki imkan olacaq parçalamaq adronları. Ola bilməzmi, yoxsa? Bunun deməli nəzəri əsasları var. Əsaslar nədən ibarətdir? Birincisi, biz bilirik ki, yəni bizim adi halda hesab edirik ki, cisim, qarşı təsirdə olan cisimləri bir-birindən uzaqlaşdırdıqca onlar arasında qarşı təsir zəifləyir. Amma burada tərsinədir. Adronlar daxilində kvarklar nə qədər bir-birinin yanındadırsa, bir-birini hiss eləmirlər. Bir-birinə qarşı təsirdə olmurlar. Qarşı təsir sıfıra yaxınlaşır. Elə ki, biz bunları başlayırıq bir-birindən uzaqlaşdırmağa, bunlar isə qarşı təsir artmağa başlayır. Sonra o qədər böyük artır ki, onları bir-birindən aralama mümkün deyil. Biz onları dartıb, tutaq ki, böyük güc sərf edib aralasaq, böyük enerji sərf edib aralasaq, o əlaqə qırılır, yerində yeni adronlar yaranır, yeni zərrəciklər yaranır. Heç vaxt kvark yaranmır. Və bu mənada deyirlər ki, kvarklar o qarşı arasında qarşı təsir qüvvəsi sonsuz böyükdür. Yəni böyükdür nə mənada? Məsafə böyüdükcə böyüyür. Ona görə onları qırmaq mümkün deyil. Onları qırırıq, yerində yeni adronlar yaranır. Yəni kvarklar sərbəst halda mümkün deyil. Kvarklar yalnız birləşərək adronlar şəklində mövcud ola bilər. Beləcə də qulyonlar. Qulyonlar da bu kvarklar da bir-birinə birləşdirən qulyon sözü qulyu sözündəndir. İngiliscə yapışqan deməkdir. Kvarklar arasında qarşı təsiri, güclü qarşı təsiri ötürən zərrəciklər qulyonlardır. O dediyim kimi qulyon, qulyu, yapışqan sözündən götürülüb. O qulyonlar da sərbəst halda mövcud ola bilməzlər. Yəni burada güclü qarşı təsir, elektromaqnit qarşı təsir, qravitasiya qarşı təsir, zəif qarşı təsir. Bu qarşı təsirlərin nəzəriyyəsini qurmaq lazımdır. Əgər adronları parçalamaq mümkün deyilsə, onda bəs böyük adron kollayderi
nə işlə məşğuldur orada, nəyi parçalayırlar, nəyi toqquşdururlar? Elektromaqnit qarşılıqlı təsir nəzəriyyəsi elektrodinamika adlanır. KED. Richard Feynman. Tamam, doğru, Richard Feynman. Deməli, elektrodinamika iki cürdür. Klasik elektrodinamika, kvant elektrodinamikası. Kvant elektrodinamikasına qısaca KED deyə bilərik. Kvant elektrodinamikası. Yəni, bu sahələrə baxış. Klasik elektrodinamikanın nəzəriyyəsini Maxwell yaradıb. Yəni, Maxwell nəzəriyyəsi elektrodinamikadır, klasik elektrodinamikadır. O, Maxwell ilk dəfə göstərdi ki, işıq hadisələri, optik hadisələr, bir də elektrik hadisələri eyni kökə malikdir, eyni təbiətə malikdir. Hamısı elektromaqnit qarşılıqlı təsirindən şərtlənib. Yəni, bu qarşılıqlı təsirləri birləşdirdi. Deməli, Maxwell ilə qədər ayrı-ayrı, amma Maxwell bunları birləşdirdi. Newton hesab etdi ki, yer-göy deməli, təkcə yer-göy cisimlərini yox, yerdəki cisimləri də cəzb edir. Yəni, bununla da Newton yer cazibəsində göy cazibəsini, səma cazibəsini birləşdirdi. Yəni, alimlər təkcə diferensiasiya getmir, yəni belə-belə getmir, həm də birləşdirməyə çalışırlar. İlk, məsələn, qravitasiya sahəsinin nəzəriyyəsini Einstein yaradıb. O, klasik nəzəriyyədir. Buna deyirlər, ümumi nisbilik nəzəriyyəsi. Yəni, bu Einstein nəzəriyyəsi, bu səma cisimlərinin, kainatın təkamülünün bazasında dayanıb, ona kosmologiya elmini, deməli, kainatın böyük partlayışdan yaranması, inkişafı, onların mərhələləri, bunların hamısı həm elementar zərrəciklər fizikası, həm də ümumi nisbilik nəzəriyyəsi bu kainatın, bu təkamülünün əsasında durur. Kainatın nəzəriyyəsi kosmologiya adlanır. Amma kosmologiya təkcə qravitasiyadan ibarət deyil. Orada elementar zərrəciklər nəzəriyyəsi də var. Elementar zərrəciklər nəzəriyyəsi olmasa biz kainatın partlayışdan sonra necə inkişaf etdiyini, bu mərhələyə gəlib çatdığını biz izah edə bilməliyik. Yəni böyük patlama zamanı yaranan elementar zərrəciklər olublar. Elementar zərrəciklər olublar. İlk böyük partlayış zamanı hesab olunur ki, kvark qlyon plazması olub. Kainatın ilk başlanğıcında o qədər temperatur yüksək olub. Əslində, hətta hesab edirlər ki, sonsuz olub, sıxlıq sonsuz olub. O vaxt yəni hesab olunur ki, böyük patlamadan dərhal sonra kvarklar müstəqil şəkildə mövcud olublar. O dövrdə plazma şəkildə mövcud olublar. Deməli, buna deyirlər kvark qlyon plazması. Hazırda bu adron, böyük adron kollayderinin bir məqsədi də o kvark qlyon plazmasını axtarmaqdır, tapmaqdır. Ki, doğrudan da bu plazmanı gəlin tapa bilərik biz. Yəni, plazma nədir? Plazma yüklü zərrəciklər toplusudur. Burada adronlar yüklü zərrəciklərdir və kvarklar da yüklü zərrəciklərdir. Qlyonlar da öz yükləri var. Ən çətin nəzəriyyə güclü qarşılıqlı təsir nəzəriyyəsidir. Bu, çünki güclü qarşılıqlı təsir nəzəriyyəsinin adından göründüyü kimi bu qarşılıqlı təsir o qədər güclüdür ki, onu heç bir metodla onun tənliklərini həll etmək mümkün olmur. Hazırda tənliklərini həll etmək olmur. Məsələn, mən dediyim kimi Maxwell tənlikləri elektrodinamikanın bazasıdır. Elektrodinamikanın əsasını təşkil edir. O tənlikləri həyəcanlaşma nəzəriyyəsi metodunu həll etmək mümkündür. Orada bir parametr var, məsələn, elektrik yükü. Elektrik yükü çox kiçik kəmiyyətdir, incə sabit quruluşu deyirlər və bu incə sabit quruluşu vahiddən çox-çox kiçikdir. Ona görə də biz həmin tənlikləri həyəcanlaşma nəzəriyyəsinin köməklə həll edə bilirik. Və bu nəticədə bizə təcrübə ilə tam təsdiq olunur. Qravitasiya sahəsində də həyəcanlama nəzəriyyəsini tətbiq etmək olar. Amma güclü qarşı təsir nəzəriyyəsində həyəcanlama nəzəriyyəsini tətbiq etmək hələlik mümkün deyil. Elektromaqnit qarşı təsir nəzəriyyəsi qurulub, kvant elektrodinamikasıdır. Növbədə zəif qarşı təsirin nəzəriyyəsini qurmaq, hələ söhbət gedir keçən əsrin 60-cı, 70-ci illərindən və güclü qarşı təsirin, yəni növə qarşı təsirin nəzəriyyəsini qurmaq. Bunlar keçən əsrdə, artıq keçən əsrin 50-ci illərində kvant elektrodinamikası qurulmuşdu. Yəni, elektromaqnit qarşı təsirin nəzəriyyəsi qurulmuşdu. Qalırdı o bir iki qarşı təsirin nəzəriyyəsinin qurulması. Zəif qarşı təsirin nəzəriyyəsi də quruldu 70-ci illərdə, 70-in əvvəllərində. Onu quran alimlər, biri Amerikan alimi Weinberg-dir, digəri Pakistanlı alim Salam-dır. Həmin model adlanır Weinberg-Salam modeli. Weinberg-Salam göstərdilər ki, zəif qarşı təsir və elektromaqnit qarşı təsir, bunlar vahid bir qarşı təsirin təzahürləridir. Sanki medalın 200-ü var. Hər 200 medalı biz atırıq, 200 bir yerdə gedir. Biz bu tərəfinə baxarıq, bu üzü görürük. Digər tərəfinə baxsa, o bir üzü görürük. Burada da biz sanki indiyə qədər elektromaqnit qarşı təsirinə ayrı baxmışıq,
zəif qarşı təsirə ayrı baxmır. Sən demə, bunlar bir medalın iki üzüdürlər. Yəni, bunlar birləşdi vahid qarşı təsir nəticəsində və bu qarşı təsir, birləşmiş qarşılı təsir indi adlanır elektrozəif qarşılı təsir. Yəni, bu nəzəriyyə işləyir və yaxşı nəticələr verir bu Weinberg-Salam modeli. İkinci, güclü qarşı təsir nəzəriyyəsində bu adlanır xromodinamika, kvant xromodinamikası. Mən bayaq dedim ki, nüvə yükü var. O yük təkcə protonlar əmələ gəlib kvarklardan və qluonlardan. Qluonlar və kvarklar həmin nüvə yükünə malikdir. O nüvə yükünə rəng deyirlər, rəng. Yəni, bizim bu adı gördüyümüz rəngə oxşar xasiyyələr var, amma eyni deyil. O yükdür, nüvə yüküdür. Yəni, orada da üç rəng var, qırmızı, yaşıl, sarı. Və bunlar üçü birləşəndə ağ rəng verir. Deməli, adronlar yəni, təcrübə göstərir ki, rənglər müşahidə olunmazdır. Bu demək ki, hər bir kvark rənglidir. Ancaq üçü birləşəndə, daha doğrusu, hər bir kvark üç rəngdə mövcuddur. Məsələn, bu kvark var, ona U, up sözündən götürülüb, ingilis sözü up, yuxarı. Yəni, üç rəngi var, qırmızı, sarı, yaşıl. O birisi kvarkında üç rəngi var, o birində down kvark var, qəribə kvark var, Neptun kvark var və s. Maraqlı adlar qoyub. Yəni, bu adlar var. Bu, 6 kvark, 6 antikvark, bunların hər bir öz adı var. Bunların hamısı nəzəri modeldir də, yəni, bunların hamısı danışdıqlarımız, hamısı nəzəri model çərçivəsidir. Bu, nəzəri model öz başına yaranır, bu təcrübələri izah etmək üçün yaranır. Yəni, bunlar təcrübədə artıq hesab olunur ki, kvarklar, qlonların mövcudluğu tam təsdiq olunub. Bu kvant xromodinamikası da xromos rəng deməkdir. Yəni, rəng dinamikası, o elektrodinamikada, elektrik yüklərinin dinamikası, bu rənglərin dinamikasıdır. Ona görə buna deyilər kvant xromodinamikası, deməli, güclü qarşı təsirin nəzəriyyəsi kvant xromodinamikası adlanır. Bu nəzəriyyələr kvant sahə nəzəriyyələri adlanır. İstəyir kvant elektrodinamikası olsun, kvant xromodinamikası olsun, zəif qarşı təsirin nəzəriyyəsi olsun, bu nəzəriyyələr sahə nəzəriyyələri adlanır, kvant sahə nəzəriyyələri adlanır. Kvant sahə nəzəriyyələri iki cürdür. Normallaşan, normallaşma bilməyən. Normallaşa bilməyən kvant sahə nəzəriyyələrini atırlar. Onlar işləmir, onlar deməli, reallığı təsvir edə bilməz. Onlara baxılmır. Yalnız normallaşan kvant sahə nəzəriyyələrinə baxılır. Kvant elektrodinamikası normallaşan nəzəriyyədir. Zəif qarşılı təsirin dediyi birləşmiş nəzəriyyəsi var. Elektrozəif qarşılı təsir, Weinberg-Salam modeli də deyilər ona. O da normallaşan nəzəriyyədir. Kvant xromodinamikasıdır. O da normallaşan nəzəriyyədir. Biz bilirik ki, bizi əhatə edən zərrəciklər, kvarklar, onlardan əmələ gəlmiş protonlar, neytronlar, biz özümüz, elektronlar, leptonlar, hamısı kütləyə malikdir. Fotonları çıxmaq şərtindən. Yəni, bizi əhatə edən bütün, gördüyümüz bütün cisimlərin kütləsi var. Bu nəzəriyyəni qurarkən kvant sahə nəzəriyyəsinin, deməli, kvant sahə nəzəriyyəsinin əsasında Lagrangian, yəni bu fransız riyaziyyatçısı mexaniki Lagrangian adından bağlı, Lagrangian adlanan operator var, funksiya var. Klasik mənada funksiyadır, hansı sahələri Lagrangian təsvir etmək üçün qurulubsa, o zərrəcilərin sahələri bu Lagrangiana daxildir. Məsələn, elektrik sahəsi burada zəif qarşı təsir sahəsi, güclü qarşı təsir sahələri burada daxil olmalıdır. Nəzəriyyələri qurarkən, əgər biz əlimizlə o Lagrangiana zərrəciyin kütləsini daxil etsək, yəni orada hədlər var, kütlə daxil olan hədlər də var, digər hədlər də var. Məsələn, Lagrangian kinetik enerjilə, qobud mənada bir az sadə dildə desək, Lagrangian özü kinetik enerjilə potensial enerjinin fərqidir. Bunların cəmi Hamilton operatoru adlanır. Kvant fizikasında bütün kəmiyyətlər operatordur. Bu operatorların məxsus qiymətləri deyilən qiymətlər var. Onlar bizə təcrübə kəmiyyətləri verə bilir, təcrübədə ölçülə bilən kəmiyyətləri verə bilir. Amma hamısı təsvir olunur operatorlar dilində. Əgər biz Lagrangiana kütlə həddini daxil etsək, o kütlə həddi kinetik enerjiyə daxildir, onda nəzəriyyə normallaşan olmur. Foton bəxtimiz gətirib ki, ilk qurulmuş nəzəriyyədir, həm də fotonun kütləsi yoxdur. Ona görə o kvant elektrodinamikasını qurarkən Lagrangiana kütlə daxil olan hədd daxil etmək lazım gəlməmişdir. Ona görə də o əvvəlcədən normallaşan nəzəriyyədir.
Amma indi o birisi nəzəriyyələr, məsələn, leptonları təsvir edən nəzəriyyə, hadronları, kvarkları təsvir edən nəzəriyyə, bu artıq kütlə var bu zərrəciklərin. Kütlə olan hədd də daxil olmalıdır. Kütləni əlimizdən daxil edirik, nəzəriyyə normallaşan olmur. Bəs necə edək? Burada alimlər düşünməyə başladılar ki, gəlin kütləni ataq. Kütləni atırıq, nəzəriyyə işləyir, amma reallığı təsvir eləmir. Çünki reallıqda zərrəciklərin kütləsi var. İlk başlanıcıda buna deyək, ilkin maya, zərrəciklərin maya kütləsi yoxdur, sıfırdır. Zərrəcilər doğulur kütləsiz. Belə hesab elədilər. Deməli, o tənlilərə daxil olan hədlərdə kütlə yoxdur. Bütün zərrəciklər, elektronlar, kvarklar, hamısı kütləsiz sayılır. Kütləsiz götürülür. Amma digər tərəfdən bunlar kütlə lazımdır. Kütləni əlimizlə ora yazırıq, nəzəriyyə dağılır. Normallaşmayan nəzəriyyə budur ki, o nəzəriyyə nə hesab edirsən, hamı sonsuza bərabərdir. Hər şey sonsuza bərabərdir. Onu yığma mümkün deyil. Ona görə o mənasız bir nəzəriyyə də atırlar. Amma normallaşan nəzəriyyələrdə də sonsuzluq yaranır, amma sonlu saydadır. Müəyyən bir, məsələn, 3 növdür. O 3 növü biz zərrəcik yükünə, kütləsinə ata bilərik, daxil edə bilərik. Bununla da bütün sonsuzluqlar yox olur. Yəni, bu mənada onlar işləyən nəzəriyyələrdir. Bunlardan asılı olmadan, Golden Sloan adında bir ingilis alimi bir teorem sübut etdi. Keçən əsrin 60-cı illərində. O, Goldstone teoremi nədən ibarətdir? Fizikada simmetri anlayışı vacib anlayışdır. O, dediyim kimi, qarşı təsir anlayışı ilə yanaşı, simmetri anlayışı da çox vacib anlayışdır. Simmetri var, diskret simmetri, kəsilməz simmetri. Məsələn, adicə götürək, məsələn, bu stolu. Bu stol diskret simmetriyə malikdir. Məsələn, bunu 180 dərəcə döndərsəm, öz vəziyyətində olacaq. Bu şərtdən ki, bunun üzərində heç bir ləkə olmasın, ideal olsun. Biz bunu çevirək 180 dərəcə və kənardan baxan adam bunu görməsə, çevirdiyimizi görməsə, deyəcək, stol tərpənməyib. Yəni, bu simmetriyanın nəticəsidir. Amma biz bunu 90 dərəcə çevirsək, deyəcəklə dönüb. Yəni, bu diskret simmetriyə malikdir, diskret. Kəsilməz çevirə ya disk, ideal disk, hamar disk. Kəsilməz simmetriyə malikdir. Məsələn, burada tutaq ki, diskdir. Diskin mərkəzindən keçən o xatırın onu istədiyimiz qədər, kiçik bucaq qədər döndürək, böyük bucaq disk yerində qalır və biz onu bilmərik, əgər görməsək, deyə bilmərik, disk fırlanıb, ya fırlanmıyıb. Bu, kəsilməz simmetriyadır. Deməli, kəsilməz çevirmə, bu əməliyyatlara çevirmə deyəcəyik. Diski fırlatdıq, müəyyən bucaq qədər bu çevirmələr, yaxud stolu fırlatdıq, bunlar biz ümumiyyə halda çevirmələr deyirlər. Fizikada bunlar adlanır çevirmələr. Çevirmələrin riyazi deməli, əsaslar da var, riyazi tənliklər də var, riyazi metodla onun təsviri də var. Necə çevrilir, məsələn, fırlanma necə çevrilir, fırlanmaya hansı hədlər uyğundur. Golden Sloan göstərdi ki, teoremi sübut edib. Sübut etdi ki, kəsilməz qlobal çevrilmələri spontan pozsaq, spontan pozulması nəticəsində, yəni spontan pozulsa, kütləsiz zərrəciklər alınır. Deməli, mən simmetriyanı spontan pozuram, və nəticədə görürəm ki, kütləsiz zərrəciklər yarandı. Bu zərrəciklərə deyirlər Goldstone bozonları. Bunlar bozonlardır. Spini də sıfırdır. Yəni, spini sıfır olan zərrəciklərə deyirlər skalar zərrəciklər. Bu bir teorem ispat etdi Goldstone və bu teoremin harada tətbiq olunacağı heç kəs aydın deyildi. Belə bir teorem ispat edib və çap eləyib onu. İndi biz gələk kvant sahə nəzəriyyəsinə. Kvant sahə nəzəriyyəsində dediyimiz kimi, əlimizlə kütlə həddini daxil edə bilmirik. İlk yaranmış kvant elektrodinamikası həm də məlum oldu ki, kalibrləşmə nəzəriyyəsidir. Lokal kalibrləşmə nəzəriyyəsidir. Yəni, fizikada lokal çevirmələrin bir növü var, ona deyirlər kalibr çevirmələri. Deməli, çevirmələr çox ola bilər. Dediyim kimi, çevirmələr çox ola bilər, onlar qlobal və lokal ola bilər. Lokalların özü də çox ola bilər. Lokal çevirmələrin ən vacibi, hansı ki bunu elm sübut etdi, kalibr çevirmələrdir. Lokal kalibr çevirmələrdir. Bu çevirmələrin bir riyazi təsviri var. Onu geniş burada sadə şəkildə izah etmək çətindir. Nəzərə alaq. Tamaşaçıların nəzərə alaq. Yəni, adını sadəcə yadımızdan saxlayaq ki, lokal kalibr çevirmələri var. Bu çevirmələr parametrləri, lokal olduğuna görə parametrləri kardiyatdan asılıdır və zamandan asılıdır. Nəzəriyyənin dediyimiz Lagrange funksiyası, Lagrange operatoru lokal kalibr çevirmələrin nəzərən invariant qalmasını tələb edək. Tələb edək ki, biz nəzəriyyə qurmaq istəyirik.
işləyən nəzəriyyə qurmaq istəyirik, kütlə ora daxil etmək istəyirik. Bütün bunları, yəni hardan alınır, mən bunları vaxtımızla, imkanımızla yoxdur izah etməyə. Yəni hesab edək ki, biz lokal kalibr çevrimlərinə invariant kalibr nəzəriyyə qurmaq istəyirik. Bu lokal kalibr çevrimlərinə invariant nəzəriyyə qurmaq üçün Lagrangiyana biz mütləq yeni bir vektor zərrəcik daxil, bozon daxil etməliyik. Foton, məsələn, vektor zərrəcikdir. Yəni, onun spini var, spini 1-dir. Spini 1 olan zərrəciklər də vektor zərrəciklər. Bu yeni zərrəciklər avtomatik, bu vektor zərrəciklər, bozonlar, o bayaq dedik ki, aralıq zərrəciklər var. Həmin onlar ilə həmin vektor zərrəciklər. Onlar kalibr zərrəciklərdir, o kalibr bozonlardır. Bu kalibr bozonlarını biz nəzəriyyənin lokal kalibr çevrilmələrinə nəzərin invariant qalması üçün daxil etməliyik. Amma bu zərrəciklər də kütləsiz olmalıdır. Kütlə, əlimizlə o zərrəciklər kütlə versək, lokal kalibr çevrilməsi pozulur. Deməli, burada nə alırıq? Biz alırıq ki, lokal kalibr çevrilmələri nəzəriyyənin lokal kalibr çevrilmələrinə nəzərin invariant qalması üçün biz kütləsiz zərrəciklər, bozonlar daxil etməliyik. Amma bu belə bozon yoxdur. WZ bozonlar kütləlidirlər. Hətta dediyim kimi protondan 90 dəfə ağırdırlar. 80 dəfə WZ bozonlar 80-90 dəfə ağırdırlar. Deməli, burada kütləni daxil etmək lazımdır. Burada kütlənin lokal kalibr çevrilməsinin spontan pozulması ideyasını irəli sürdülər. Fikirləşdi, alimlər belə qarşıya məqsəd qoydular, gəlin bunu spontan pozaq, görək nə baş verəcək. Lokal kalibr çevrilməsini spontan pozanda əvvəl yaranırdı Goldstone zərrəciklər, kütləsiz zərrəciklər. Burada da kütləsiz bozonlar yaranır. Bu bozonlar, kütləsiz bozonlar, o Goldstone, kütləsiz Goldstone bozonlarını udur. Onları yeyir və kütlə qazanır. Buna deyirlər, spontan pozulması, metrianın spontan pozulması nəticəsində zərrəciklərin kütlə qazanması mexanizmi. Buna deyirlər, Higgs mexanizmi. Bunu ilk dəfə Higgs verib, ingilis alimi Higgs'in şərəfində 64-cü ildə bunu verib, Higgs mexanizmi deyirlər. Deməli, bu zərrəciklərin, zərrəcikləri kütlə vermək üçün bir Higgs sahəsi mövcud olmalı. Yəni, bunu Higgs fərz etdi. Düzdür, Higgs-lə yanaşı bir neçə alim bu fərziyyəni irəli sürüblər, amma Higgs-in adı ortaya çıxdı, Higgs-in adı yaşadı, o birilərin adları silindi. Deməli, Higgs fərz etdi ki, bu simmetriyanın spontan pozulmasına bir səbəb olmalıdır. O da Higgs zərrəciyidir. Higgs sahəsi var kainatda, hər yerdə Higgs, hər bir sahənin də öz zərrəciyi var, kvantı var. Higgs zərrəciyi də o Higgs sahəsinin kvantlarıdır. Deməli, o fərz etdi 64-cü ildə. Higgs zərrəcikləri, Higgs sahəsi var. O Higgs sahəsi lokal kalibr çevrilməsini spontan pozur. Spontan pozarkən avtomatik o dediyimiz kalibr bozonları kütlə qazanır. Nəyin hesabına? Goldstone bozonları udmaq hesabına. Yəni düz başa düşdümsə, böyük adron kollayderi həmin o Higgs sahəsini təcrübədə tapmaq üçün tikilmişdi. İndi deməli nəzəriyyə quruldu. Artıq deməli göstərdilər ki, Higgs buna deyirlər kütlənin spontan pozulma vasitəsilə qazanılması, yaxud Higgs kütlənin qazanılmasının Higgs mexanizmi. Yəni zərrəciklər kütlə qazanır. Təkcə o bozonlar yox, bütün elektronlar, kvarklar hamısı kütlə qazanır bu spontan pozulmanın hesabına. Yəni Higgs bozonu ilə qarşı təsir nəticəsində bunlar kütlə qazanır. Yəni artıq bizim nəzəriyyəmiz nəzəriyyədə kütlə yəni, yarandı. Tam sübut olundu. Avtomatik kütlə yarandı. Amma bir məsələ qaldı. Biz simmetriyanı spontan pozduq. Spontan pozulmamışdan əvvəl nəzəriyyə normallaşan idi. Pozulandan sonra normallaşan olaraq qaldı, qalmadı. Bu məsələ ortaya çıxdı. Keçən il 70-ci illərində. 71-ci ildə Hollanda alimi Hooft, aspirant idi ona, 20 neçə yaşı var idi. Hooft da deyilər ona, Hooft. O sübut etdi ki, simmetriya spontan pozulduqdan sonra da normallaşan olaraq qalır. Nəzəriyyə normallaşan olaraq qalır. Yəni, bununla da hər şey yerini aldı. Bu nəzəriyyəyə görə Weinberg-ə və Əbdüssalama Nobel mükafatı verdilər. O, Hooft-a da Nobel mükafatı verdilər ki, onu sübut etdi nəzəri olaraq. Yəni, indi artıq hesab olunur ki, mikro aləmi izah edən nəzəriyyələr qurulub, var. Burada güclü qarşı təsiri izah edən nəzəriyyə, kvant xromodinamikası, zəif və elektroma qarşı təsiri izah edən nəzəriyyələr, bu elektrozəif qarşılı təsiri. Bu üç qarşı təsirin nəzəriyyəsi birgə adlanır
standart model. Deməli, bu standart model artıq bütün dünya alimləri tərəfindən qəbul olunub və indiyə qədər mövcud olan bütün təcrübələri, təcrübə nəticələrini izah edə bilir. Şəkil müəllim, bəs çox tez-tez bu termini eşidirik, sim nəzəriyyəsi, string theory. Əgər standart model tam qəbul olunubsa və bütün təcrübə faktları da izah edirsə, onda bu alternativ nəzəriyyədir, yoxsa o sim nəzəriyyəsi nəyi izah eləmək üçündür? Bu Hadron Collider-in məqsədi, yəni bu nəzəriyyə standart model quruldu və bu yaxşı işləyir. Deməli, burada bütün zərrəciklər var, orada daxil olan, nəzəriyyə daxil olan zərrəciklər, leptonlar, kvarklar, onların kütlələri, hamısı var, aralıq bazonlar. Bir dənə çatışmayan zərrəcik Higgs bazonudur. Higgs bazonuydu. Onu da tapdılar. Onu da tapdılar. Və Collider-də ona görə qurdular ki, bu zərrəciyi tapa. Əgər o zərrəcik tapılmasaydı, deməli, başqa bir mexanizm axtarmaq lazım gələrdi. Əgər təcrübə Higgs mexanizmini təsdiq etməsəydi, sözsüz ki, başqa variantlar var idi. Alimlər gözləmişdilər ki, o tapılmasa başqa variantlar irəli sürsünlər. Və bu təcrübədə təsdiqini tapdı. Bu, hamı tərəfindən artıq qəbul olunub ki, Higgs mexanizmi, kütlənin qazanılmasının Higgs mexanizmi doğrudur. Əgər bu zərrəcik, Higgs zərrəciyi bizə kütlə verirsə, yəni kainatda hər şeyə, bizə də hər ətrafımızdakı cisimlərə də buna Tanrı zərrəciyi adını verdilər. Bəli, bəli, Tanrı zərrəciyi. Yəni Tanrı zərrəciyi hər şeyə kütlə verir, adını qoydular. Və bu zərrəcik də tapıldı. Bu kütlə necə olur ki, qazanır? Biraz sadə dildə desək, məsələn, biz qarla gedəndə ayağımıza qar topası yığılır. Və burada da elə bilir ki, zərrəciklər Higgs sahəsi kainatda doludur, yayılıb da, hər yerdə var. O zərrəciklər bu sahədə hərəkət etdikcə ona yapışır. Yapışır, özünü ətrafına yığır. Sanki bu da ona o kütlə qazandırır. O necə ki... Enerjini yığır. Enerjini yığır və o kütlə qazanır. Elə bilir ki, məsələn, qar topasını biz atsaq, diriləsək, o üstə qar yığa gedir. Ayağımız bataqlı yerdən keçəndə ayağımıza bataq yığılır. Yəni, ayağımızın kütləsi artır. Və buna bənzərdir. Və bu cür, deməli, buna bənzər, orada bu proses baş verir və zərrəciklər kütlə qazanır. Ona görə də buna, deməli, Tanrı zərrəci adı verildi. Amma o sim nəzəriyyəsi, mən indi, təbii ki, bu sizin söhbətdən də göründüyü kimi, yəni dinləyənlər bizə yəqin başa düşürlər ki, hər şey çox mürəkkəbdir. Bəzi kitablarda, jurnallarda və YouTube videolarında deyildiyi qədər sadə, asan deyil. Və bizim bu haqda təsəvvürlərimiz də təbii ki, səthi olur. Amma həmin o populyar elm mənbələrindən biz belə başa düşürük ki, sim nəzəriyyəsi bunu deyir ki, o standart modeldəki həmin o zərrəciklər əslində hamısı kiçik enerji simlərindən, sim şəkilli kiçik enerji, vibrasiya eləyən enerjilərdən ibarətdir. Bax, buna sizin yəni, peşəkar kimi, alim kimi yanaşmanız necədir? Bu standart nəzəriyyədən daha dərinə enməyin mi cəhdidir, yoxsa nəyi izah eləməyə çalışır bu sim nəzəriyyəsi? Yəni, həmişə alimlər alternativ variantlar, alternativ nəzəriyyələr qurmağa çalışırlar. Məsələn, bayaq dediyim kimi, kvark anlayışında kvarklar sərbəst mövcud deyil. Buna deyirlər kvarkların əsirlik problemi. Yəni, onlar daim olaraq adronlar daxilində əsir şəkilindədirlər, onlar sərbəst mövcud ola bilməzlər. Və bunun səbəbini izah etmək lazımdır. Bunun səbəbini izah etmək üçün də söylənilmiş nəzəriyyələrdən biri simlər nəzəriyyəsidir. Hesab olunur ki, bu kvarklar bir-birinə sim şəklində bir-birinə birləşiblər, simlərlə birləşiblər. Bu simlər dartıldıqsa qırılmır və onları qırmaq mümkün deyil. Qırılsa da yerində başqa bir zərrəcik yaranır və kvark əvəzinə biz yeni zərrəcik görürük, yeni yəni adron görürük, yeni elektron görürük, proton görürük, yəni ya başqa bir mezon görürük, bazon görürük, amma kvarkları görmürük. Ya simlər nəzəriyyəsi bunun üçündür. Simlər nəzəriyyəsi yəni alternativ bir nəzəriyyədir. Bu problemləri, bu qarşıda olan suallara cavab vermək üçün qurulmuş bir nəzəriyyədir. Bu nəzəriyyə hələ çox ilkin vəziyyətdədir və o yəni hələ bir real nəticələr verəcək səviyyədə qurulmuş nəzəriyyə deyil. Şakir müəllim, bu populyar elm mənbələrində çox vaxt belə bir fikir irəli sürülür ki, əslində bütün o fundamental zərrəciklər qatılaşmış enerji, yəni enerji qatılarından, sıxlaşmış enerjidən ibarətdir. Bu düzgün yanaşmadır mı? Məsələn, Einsteinin o məşhur düsturuna görə hər bir kütlə özündə enerji daşıyır. Sükunət enerjisi, yəni kütlə ilə bağlı enerji. Bu mənada biz ona enerji yığımı kimi baxa bilərik. Amma bu da bunu hərfi mənada başa düşməyək. Çünki o kütlə antiz, məsələn, zərrəcik və antiz, hər bir zərrəcin antisi var.
Elə zərrəciklər var da, öz antilərindən üst üstə düşür. Məsələn, foton və antifoton eyni şeydir. Yəni, onların birbirinə fərqi yoxdur. Amma elektron antisi pozitrondur. Protonun antisi antiprotondur. Bunlar bir-birinə birləşəndə, yəni zərrəcik və antizərrəcik bir-birinə birləşərkən, onlar yanır. Annihilasiya edir və enerjiyə çevrilir. Bu mənada, əlbət ki, hər bir zərrəcik enerji yığımından, toplusundan ibarətdir. Və orada var enerji yığımı, enerji toplusu. Və bu enerjini biz, əgər o annihilasiya prosesi olmasa, tam oradan qopara bilmərik, tam oradan ala bilmərik, hissə hiss ala bilərik. Məsələn, tutaq ki, odun, ağac yanır, oradan alınan enerji tam ağacın tam enerjisi deyil. Ağacın müəyyən qədər kütləsi qalır orada. O kütlə anti ağacla görüşsəydi, tamam çevrilərdi. Bizə bu son 20 ildə o gəlib çıxdı. Kvant fizikasının üzərində böyük bir mistik təlimlər deyim, yoxsa mistik baxışlar deyim yaradılıb. Bunlar gedib bir məsələyə dayanır ki, zərrəciklər özlərini müşahidə vaxtı, təcrübə müşahidə vaxtı gah korpuskulyar, yəni zərrə kimi aparırlar, gah dalğa kimi aparırlar və məhz müşahidə eləyən insanın onu necə görmək istəməyi müəyyən eləyir ki, o zərrəci görəcək, yoxsa dalğa görəcək təcrübə vaxtı. Buna görə də buradan belə bir nəticə çıxarlar ki, deməli, insanın şuuru materiyaya ən aşağı səviyyədə təsir eləməyə qadirdir. Buna qadirdirsə, deməli, kainatı dəyişməyə də qadir ola bilər. Yəni, belə bir böyük mistik nəticələr çıxır. Siz həmin o korpuskulyar dalğa məsələsini bizə izah eləyin zəhmət olmasa. Doğrudan mı təcrübə vaxtı zərrəcik özünü gah maddə kimi aparır, gah dalğa kimi aparır? Və belədirsə, onun əsl səbəbi nədir? İnsanların rast gəldiyi və maraqlandığı obyekt işıq olub. Qədim dövrdən işıqla hamı maraqlanır. Çünki işıq ətrafımıza aydınlıq verir və s. enerji verir, aydınlıq gətirir. Hələ Newtonun 17-ci əsrdə Newton və Huygens, Hollanda alimi Huygens, bunlar arasında bu bahsə gedir. Yəni, işıqın təbiəti haqqında Huygens söyləmişdi ki, işıq dalğadır, dalğavər prosesdir. Amma Newton deyirdi, yox, o korpuskulardan ibarətdir. Zərrəcik axını kimi. Zərrəciklər selindən, axından ibarətdir. Yəni, kim doğru deyəcəkdi bunu, yalnız təcrübə təsdiq edə bilərdi. Yəni, işıqın təbiətinə, yəni bütün bizim bu kəşflərin səbəbi birinci səbəbkarı işıqdır. Kvant fizikasının yaranmasının da səbəbi işıqdır. Elə kvant termində işıqdan gəlir. Oradan gəlir. Newton işıqın korpuskulardan, yəni kvantlardan, indi fotonlar deyirik, onlardan ibarət olduğunu sezmişdi. 17-ci əsrdə bunu sezmişdi. Huygens də sezmişdi ki, o dalğadır. Hər ki, dahi şəxs düz deyirdi. Yəni, işıq həm dalğadır, həm korpuskulardan ibarətdir. Bu necə olur yəni? Zərrəciklərin dalğavari hərəkətidir, yoxsa necə? İndi mən bunları izah edim. Bunlar hansı doğrudur o baxışları? Deməli, 100 il sonra, 1801-ci ildə İngiliz alimi Jung təcrübə apararaq göstərdi ki, işıq interferensiya edir, difraksiya edir. Yəni, işıq dalğaları interferensiya edir, difraksiya edir. Yəni, toplanaraq bir-birini ya gücləndirir, ya zəiflədir. Ya da ki, maneənin arxasına keçir. Məsələn, tutaq ki, işıq biz bilirik ki, yarıqdan keçəndə düz getməlidir. Yarığına, amma işıq çox kiçik obyektlər olanda arxasına keçir. Buna difraksiya edirlər. Deməli, işıqın maneənin arxasına keçməsi difraksiya adlanır. Məsələn, işıq dalğaları o qədər kiçikdir ki, dalğaların uzunluğu. Onların difraksiya etməsi üçün maneənin ölçüləri çox kiçik olmalıdır. Yəni, işıqın dalğa uzunluğu tərtibində olmalıdır. Ona görə biz adi həyatda işığın difraksiyasını müşahidə etmirik. Amma səs dalğaları uzundur, böyükdür. Ona görə səs dalğalarının difraksiyasını hər an eşidirik. Məsələn, binanın arxasında kimsə dayanır, ya hasarın o yüzündə dayanır, biz onun səsini eşidirik. Yəni, o səs dalğaları hasarı aşıb gəlir, bizə çatır. Yəni, o difraksiyada. Yəni, dalğaların mayənin aşması hadisəsi difraksiya adlanır. Deməli, difraksiya və interferensiya dalğalara məxsusdur. Bu hadisədə, dediyim kimi, təcrübədə 100 il sonra Newton və Huygensin bu fərziyyəsindən sonra, 100 il sonra təsdiq olundu və bununla da Huygensin baxışları öz təsdiqini tapdı. Və dedilər ki, işıq dalğadır. Radio dalğaları, rentgen dalğaları, rentgen şüalar da deyirik, dalğa da deyirik, optik dalğalar, bütün bunlar hamısı dalğadır. Yəni, işıqın dalğa olduğunu doğrudan da bunlar sübut edir. İşıq dalğa şəkildə yayılır. İnterferensiya dedi. Yəni, difraksiya, interferensiya hadisələri yalnız dalğaya xasdır. Alman alimi Max Planck
bu iddiaya gəldi ki, o da təcrübələri izah etmək üçün belə bir nəticəyə gəldi ki, işıq özü kvantlardan ibarət. Fotoeffekt hadisəsi, Einstein o fotoeffekt hadisəsini izah etdi. Sonra Compton hadisəsi. Ben Nobel aldı ona görə. Nobel aldı. Compton hadisəsi. İşığın elə hadisələri var ki, işıq orada özünü zərəciklər toplusu kimi aparır. Elə hadisələri var ki, özünü dalga kimi aparır. Bu eyni vəziyyət digər fundamental zərəciklərə də aiddir. Yəni, onlar da özlərini hər ikisindən aparırlar. Hə, deməli, buna dedilər işığın dalga, korpuslər dalga dualizmi. Dua 2 deməkdir. Yəni, 2 üzüllük. İşıq bizi bağışlasın, biz ona 2 üzüllük deyilir. Yəni, bir üzü dalga da, 2 xassəlilik. 2 xassəlilik, 2 təbiətlilik. Amma bu 1900-cü ildə baş verdi, yəni 1900-cü ildə Max Planck-ın. Amma 1923-cü ildə hələ onda kvant nəzəriyyəsi yaranmamışdı. Fransız alimi De Broglie, cavan bir oğlan, fərz etdi ki, 23 yaşı var idi. O fərz etdi ki, dualizm, korpuslar dalga dualizmi, təkcə işıq aid deyil, maddənin bütün zərəciklərinə aid. İşıq niyə hər iki xassəyə malikdir? Həm dalga, həm zərəcik. Niyə elektron özünü zərəcik kimi aparır? Niyə dalga kimi aparmasın? O fərz etdi, dedi, bu da dalga kimi aparır. Gedin, sübut edin. 3 ildən sonra təcrübələr bunu təsdiq elədi ki, doğrudan da elektronlar, protonlar, atomlar, molekullar hamısı interferensiyadır, difraksiyadır. Yəni, onlar da dalgadır. Yəni, bu dalga və korpuskular dualizm anlayışı bütün materiyaya xasdır. Bizim özümüzə də aiddir. Bizim makroskopik cisimlərin kütləsi çox böyük olduğuna görə dalga uzunluğu o qədər kiçik dolayı hiss olunmur. Yəni, onların dalga xasələrini bizi hiss etmir. Əslində, biz hamımız Həm də dalğayıq, həm də zərəcik. Amma bizim zərəcik xassəmiz daha üstün. Onda Şakir müəllim, yəni elektron nüvənin ətrafında, planetlər günəşin ətrafında fırlandığı kimi fırlanmır da, bir dalğa kimi eyni vaxtda hər yerdə mövcuddur. Tamamilə doğrudur. Məsələn, işıq, biz deyirik sadəlik üçün, burada özünü korpuskullar kimi aparır, yəni zərəciklər seli kimi aparır, burada dalğa kimi aparır. Əslində, işıq nə dalğa deyil, nə də zərrəcik deyil. İşıq çox mürəkkəb bir obyektdir. İşığın təbiəti axıra qədər hələ aşkar olunmuyor. Yəni, hələ işığın araşdırılması gedir hələ. Və müəyyən olunmamış o qədər xassələri olacaq ki, yəni elm bununla dayanmır. Yəni, hələli biz bunları görmüşük. Amma görünməyən üzvlər də var. O dediyiniz mistik bağışlar bu işığın o görünməyən xassələri ilə bağlıdır. Eləcə də Əgər o mistik hadisələr deyilən, dırnaq arası mistik hadisələr, o digər zərrəciklərə də aiddir. Yəni, onlar bizim təsəvvür etdiyimiz kimi təkcə zərrəcik deyil, ya təkcə dalğa deyil, daha mürəkkəb obyektlərdir ki, o obyektlərin digər üçüncü, dördüncüdən, beşinci üzvlərini hələ görməmişik. O üzvlər özünü göstərəndə bizə, çünki adi təsəvvürdə biz onları, bizim baxışlarımız o mikroaləm baxışlarının üçün yaranmamışdır. Ona görə onların baxışları bizə qəribə gəlir. Yəni, bugün atom fizikasında hələ bizim bilmədiyimiz çox şeylər var. Əlbət ki, kvant mexanikası, dəqiq deyək, kvant mexanikasında bizim o mikro zərrəciklərin, elementar zərrəciklərin, o cümlədən işığın, fotonun bizə məlum olmayan, hələ bizim aşkar etmədiyimiz, bilmədiyimiz o qədər qəribə xassələri var ki, onları aşkar etdikcə bizdə belə mistik fikirlər yaranır ki, bu da var imiş. Məsələn, kvant fizikası, kvant mexanikası keçən əsrin 20-ci illərində yarandı. 20-ci illərin ortalarında deyək, yarandı. Bu bir inqilab idi. Kvant fizikası, fizikada inqilab. İkinci inqilab, təxminən bir 30 il bundan, yəni 80-ci illərdən başlayaraq yarandı. 30 il, 40 ilə yaxındır. Yəni bu ikinci inqilab, kvant fizikasında ikinci inqilab adlandırır. Bu ikinci inqilab o dediyiniz mistik baxışları özündə əks etdirən inqilabdır. Bəli, bəli, bəli. Bu yeni bir inqilabdır. Düzdür, bu inqilabın başlanıcını Einstein və Niels Bohr arasında mübahisələrdə bu özü əksini tapmışdı. Bəli, bəli, mən o haqda sual ağlımda var idi və bir halda ki, özünüz gəldiniz. Çox həqiqətən də o çox maraqlı, elm tarixində çox maraqlı mərhələ idi. O Kopenhagen interpretasiyasında Einstein-in münasibəti, sonda yanıldığını başa düşməsi. Mən istəyirdim, siz onu bir açardınız bizi izləyənlər üçün. Einstein, əlbət ki, bu dahi bir şəxsdir və o kvant... Amma burada yanılmışdı. Onu yanılmışdı demək olmaz. Əslində, indiki bizim aldığımız nəticələr, artıq bugün bir sıra təcrübələr aparılıb. Və Einstein nə qədər həqiqət olduğunu göstərir. Yəni, Einstein-in düzgün fikir söylədiyini göstərir.
Düzdür, bəzi şeydə Einstein dediyi fərqlər var. Yəni, Einstein dediyində düzəlişlər var. Amma ümumi baxışlar doğrudur. Amma Einstein Kopenhagen interpretasiyasını qəbul eləmirdi. Qəbul etmirdi. Orada, məsələn, orada bir misal var. Kopenhagen şərhinə görə belə idi ki, kvant fizikası yalnız ehtimallarla iş görür. Hər bir hadisənin biz ehtimalını, kvant fizikası, kvant mexanikası baş verə biləcək atom aləmində, mikro aləmində baş verən proseslərin yalnız ehtimalını verə bilir. Biz ehtimalla deyə bilərik ki, bu hadisə baş verə bilər, məsələn, 40%-lə, o birisi 20% ehtimalla və s. Yəni, ehtimallı xarakteri daşıyır, statistik xarakteri daşıyır. Amma klasik fizika deyil, deyil. Biz deyirik, qəti olaraq bu hadisə baş verəcək. Məsələn, əlimizdən buraxdığımız daş mütləq baş verəcək, düşəcək yerə. Amma bu mikro zərəcik olsaydı, deyəcəkdi, yox, bu 20% düşə bilər, 30% belə gedə bilər, 40% yuxarı qalxa bilər və s. Yəni, orada ehtimallar çoxdur. Və bu yerdə mən istəyərdim, biz superpozisiya anlayışına danışaq. Yəni, sadə, belə deyək, elmlə maraqlanan, populyar elmlə maraqlanan sadə insan bunu belə başa düşür ki, fundamental zərəcik eyni vaxtda hər yerdə mövcuddur, sadəcə hansısa bir nöqtədə materiallaşa bilər. Bu, düzgün təsəvvürdür. Yəni, elektron atomun ətrafında öz orbitində hər yerdə var. Sadəcə olaraq, haradasa, onun qeydə alanda haradasa maddiləşir. Kvant fizikasında mühüm anlayışlardan biri kvant halıdır. Zərəcik bu halda ola bilər, bu kvant halında, o birində ola bilər, bu birində ola bilər və s. Bu kvant hallarının eyni zamanda hamısında ola bilər. Yəni, bunlar bir-birinə alternativ hallardır. Alternativ, yəni, bir-birini inkar edən hallardır. Real, yəni makroskopik cisimlər, bizim real həyatda gördüyümüz cisimlər, heç biri eyni zamanda bir-birini inkar edən hallarda ola bilməz. Məsələn, daha ki, avtomobil hərəkət edir. Avtomobil bu anda ağacın yanındadır, 5 dəqiqədən sonra o bir ağacın yanında, başqa bir yerdir, başqa bir nöqtədədir. Eyni zamanda avtomobil iki nöqtədə ola bilməz. Bunu biz həyatda görürük. Superpozisiya anlayışı klasik obyektlərə, makroskopik cisimlərə aid deyil. Makroskopik cisimlərdə superpozisiya anlayışı yoxdur. Yəni, eyni zamanda çoxlu hallardan. Bir halı var ancaq. Ancaq bir halı ola bilər. Ya bu nöqtədədir, ya bir nöqtədədir. Eyni zamanda burada, orada olmaz. Amma mikro aləmdə belə deyil. Mikro aləmdə elektron eyni zamanda sonsuz sayda hallarda ola bilər. Bir-birini inkar edən hallarda ola bilər. Amma ehtimallar fərqlidir. Bu halda olma ehtimalı daha çoxdur, o bir halda olma ehtimalı daha azdır. Amma var, sıfır deyil. Yəni, elektron eyni zamanda bir-birini inkar edən alternativ hallarda ola bilər. Buna superpozisiya prinsipi deyirlər. Elektron, tək elektron yox. Foton, ümumiyyətlə mikro obyektlər eyni zamanda bir-birini inkar edən hallarda ola bilər. Və biz, məsələn... Eyni anda yəni. Eyni anda. Fəzanın müxtəlif nöqtələrində ola bilər. Amma biz onu qeydə alanda birində... Məsələn, elektron nüvə ətrafında fırlanır. Biz bunu sadəlik üçün belə deyirik. Yəni, ona bənzədirik, göy planetə bənzədirik, zərəcik kimi fırlanır. Əməsələndə o elektron zərəcik deyil. Biz dedik ki, elektron zərəcik deyil, nə də dalga deyil, daha mürəkkəb bir obyektdir. Elektron sanki o nüvə ətrafında paylanıb, dağılıb, yayılıb. Amma bəzi yerdə o yayılmanın sıxlığı çoxdur, bəzi yerdə azdır. Nüvədən uzaqlaşdıqca o sıxlıq azalır, sürətlə azalır. Nüvənin ətrafında müəyyən bir Bohr orbitləri deyilən bir məsafə var, Bohr radiosu deyilən bir məsafə var. Həmin məsafədə o ən böyük, yəni o sıxlığı ən böyükdür. O getdikcə azalır. Deməli, vaxtının çoxunu o məsafədə keçirir elektron. Amma əslində, hər yerdə ola bilər. Elektron sərbəst, məsələn, təsəvvür edək ki, sərbəst elektrondur. Sərbəst elektron nə mənədir? Ona heç bir sahədə elektron heç bir sahədə yerləşmir, ona heç bir sahə təsir etmir, heç bir qüvvə təsir etmir, digər zərəciklər yoxdur. Kainatda bir dənə elektrondur. Bu elektron fəzanın istənilən nöqtəsində ola bilər. Eyni zamanda. Amerikada da axtarıb, orada ölçək, orada tapa bilərlər, burada ölçək, elektronu burada tapa bilər, amma bu şərtlə. Orada tapıldısa da burada tapıla bilməz. Məsələn, ta ki, kainatda bir elektron var, biz onu axtarırıq. Mən burada ölçdüm, elektronu burada tutdum, daha oradakı, Amerikadakı alim tapa bilməz. O məndən qabaq tapsa, o tapdı. Marsda kimsə tapsa, yəni bu elektron hər yerdə var. Baxın, Şakir müəllim, sizin xarici həmkarlarınızın bu cür söhbətlərinə və yeri gəlmişəm, mən bu maraqlı söhbət üçün sizə çox təşəkkür edirəm. Heç də həmin söhbətlərdən geri qalmır. Xaricdəki sizin həmkarların belə fikirlərinə əsaslanan bəzi, bilmirəm, işbazlar mı deyim, adını nə qoyum? Bu cür
fərziyyələr, mistik təlimlər irəli sürürlər ki, bir halda ki, superpozisiya var, elektron eyni zamanda kainatın hər nöqtəsində ola bilər. Deməli, bizim də fikirlərimizə əsasən, biz də müxtəlif hallarda ola bilərik. Fikirlərimizi dəyişsək, məsələn, mən indiki Vüsal yox, tamam başqa bir varlıq da ola bilərəm. Hər şey mənim fikirlərimin həmin o maddənin o alt qatındakı enerjilərə təsirindən asılıdır. Bu düzgün yanaşmadır mı? Elm bu istiqamət, bu inqilab dediyim kimi kvant mexanikasında, kvant fizikasında ikinci inqilab sayıla bilər. İkinci inqilab da adlandırırlar. Bu hələ tam deməli siz yəqin o təlimlərlə tanışsınız və oxumamışsınız. Yəni bu tam təşəkkül tapmayıb. Bu burada çoxlu yeni ideyalar var. Burada çoxlu qaranlıq suallar var. O suallara hər bir alim öz prizmasından yanaşaraq bu fikirləri irəli sürür. Hansılar doğrudur? Onu ancaq gələcək göstərməlidir. Birincisi, təcrübələr göstərir ki, artıq təcrübələr bunu sübut edir ki, doğrudan da mikro zərrəciklər superpozisiya prinsipinə tabidir. Yəni, eyni zamanda bir neçə hallarda ola bilər. Bu təcrübədə tam sübut olunub. Makroskopik hadisələrdən başqa. Və Einstein belə hesab edirdi ki, kvant mexanikası tam nəzəriyyə deyil. Bu tamamlanmalıdır, təkmilləşməlidir. Einstein fikri buydu. Çünki o fikir hesab edirdi ki, nəzəriyyə ehtimal xarakteri daşımamalıdır. Hətta onun bir aforizmi də var ki, Allah zərr atmır. Yəni, ehtimalla oynamır Allah. Amma Niels Bohr Einstein bu fikrin əleyhinə gedirdi. O hesab edirdi ki, yəni Kopenhagen şərhini Niels Bohr tərəfdarı idi və o inkişaf etdirdi. Niels Bohr inkişaf etdirdi və bütün dünya tərəfindən bu qəbul edildi. Deməli, Niels Bohr-a görə, Kopenhagen şərtinə görə kvant mexanikası yalnız hadisələrin ehtimalını verə bilər, ehtimalını hesab edə bilər və bu təcrübələr də buna uyğun gəlir. Təcrübələr bunu təsdiq edir. Yəni, bu zidd deyil. Sadəcə olaraq, mən onunla izah edir, buna belə izah vermək olar ki, biz o hadisələrlə kifayətlənirik ki, hələlik, o hadisələri görürük ki, orada kvant mexanikasının ehtimal xarakteri özünü göstərir. Digər hadisələr hələ göstərən təcrübələr hələ qabaqda olacaq, hələ özünü göstərməyib. Einstein nəyə görə narahat idi? Einstein narahat idi ki, bu zərrəciklər arasında, mikro zərrəciklər arasında dolaşıq hallar deyilən anlayış var. Dolaşıq hallar. İki zərrəcik bir-birinə dolaşıq hallardırsa, biz bunları tutaq ki, qarşı təsirdə olur, bir-birinə korrelyasiyada olur və onları biz tutaq ki, aralayaq. Bir-birinə uzaq məsafələrə aparaq. Bu zərrəciyin, birinci zərrəciyin, məsələn, tutaq ki, Marsdadır, o birisi Veneradadır. Biz bu zərrəciyin hər hansı, məsələn, koordinatını ölçək. Dərhal oradakı zərrəciyin də koordinatı məlum olur. Və spinin birində nəlsə, ikincində? Birinin spinini ölçək, məsələn, elektron spini var. Spinini ölçək yuxarıda, o birisi də ölçəcək yuxarıda. Bunun hər hansı bir elmi izahı vardır, yəni? Bunun elmi izahı, hələ tam izahı yoxdur, amma iş ondadır ki, bunlar bir yerdə, bu korrelyasiya olunmuş halda deyə bilərik, dolaşıq hallarda deyə bilərik. Bu iki zərrəcik, iki elektron və iki foton bir-birinin yanında olanda bu hala keçirlər. Yəni, bu dolaşıq hallar o iki zərrəcik bir yerdə olduqda dolaşıq hal yaranır. Sonra biz bunları uzaqlaşdırırıq və bu korrelyasiya qalır. Bunlar arasındakı korrelyasiya qalır, itmir. Və Einstein də üzüstən bu dolaşıq hal istənilən iki zərrəciyin arasında yaranır. İstənilən iki zərrəcik arasında qala bilər. Amma indiyə kimi iki foton arasında aparırlar, iki elektron arasında aparırlar, atomla onun şüalanması arasında aparırlar, ionlar arasında aparırlar. Yəni mikro zərrəcik arasında, yəni təcrübədə bunlar var. Və Einsteini bu narahat edir. Einstein narahat edir nə mənada? Einstein fikirləşir ki, yaxşı, bu zərrəcik ta ki Veneradadır. Düzdür, onlar başqa nöqtələri götürürlər. O birisi digəri Marsdadır. Biz bunu zərrəcik üzərində, birinci zərrəcik üzərində ölçmə aparırıq. İkinci zərrəciyin ölçməsinin nəticəsini qabaqcadan xəbər verə bilərik. Yəni, anı ora biz onu informasiya göndəririk. Oradakı insan, oradakı alim ölçümə aparsa, bizim bu qabasına xəbər verdiyimiz nəticəni alacaq. Yəni, deməli, buradan çıxır ki, biz informasiyanı işıq sürətindən böyük sürətlə verdik. Sonsuz sürətlə verdik. Anı ora verdik. Və Einstein narahat edən buydu ki, burada səbəbiyyət prinsipi pozulur. Burada lokallıq prinsipi pozulur. Bəs bunun açması nədir? Niyə belə oldu? Hansısa bir sahə var, yoxsa necə? Bu zərrəciklər bir-birinin yanında olduqda, lokal nöqtədə, bir nöqtədə olduqda, yəni bunların dolaşıq hala gətirilməsi lokal prosesdir. Yəni, onlar bir yerdə olanda dolaşıq hala gətirilməsi. O Marsda olsun, bu Venerada olsun, bunları dolaşıq hala biz gətirə bilmərik.
Bunlar yalnız bir yerde olanda dolaş hala getirebilirdik. İkincisi, biz bunları birbirine uzaklaştırırız. Işıl süratinden kişi süratle uzaklaştırırız. Yine de bu nisbi nezarenizi değil. Yerleştirdiği birini Mars, Venere'de birini Mars'ta, artık bunlar arasında o Karelyesa kaldı. Burada hiçbir informasyon gitmiyor. Sadece olarak Karelyesa özünü gösterir. Yani bunu böyle zayetmez istiyorlar. Çalışıyorlar ki burada nisbi prinsipinin o ışıl süratinden böyle sürede yayılmasına zid değil. Yani nisbi ışığın informasyonun ışıl süratinden böyle sürede yayılması burada baş vermiyor. Çünkü bunlar bir noktada olanda dolaşık hala getirilip ve ışıl süratinden kişi süratle uzaklaştırılır birbirinden. Bu sadece olarak Karelyasa'dır bunlar arasında. Burada hiçbir informasyon ötürülmüyor. Mesela buna bir klasik misal göstereyim. Ta ki bir kutuda iki kürecik var. Biri kırmızı, biri ağdı. Gelin bu kutunu ara kesmeyle iki yere bölek. Birinci ara kesmede ta ki kırmızı küreciydi, o birisinde ağ küreciydi. Sonra biz bu kutunu iki yere bölek. İki yarım kutu. Birinci yarım kutuda kırmızı, o birinde ağ. Birinci kırmızı kütle olan kutunu biz göndereyim Moskova'ya, ikincisi kalsın Bakı'da. Moskova'da açan görecek kırmızı, o diyeceği Bakı'daki kutuda ağdı. Burada informasyon yayılmadı. Ani olarak yayılmadı. Burada Karelyasa var. Bu klasik Karelyasa'dı. Ama kvant Karelyasa bundan biraz mürekkepti, bundan çetindi. Onu anlamak daha çetindi. Yani bunu biraz dediler ki burada informasyon yayılmıyor. Schrödinger'in o meşhur pişiği necə olur ki eyni vaxtda həm diridir, həm də ölüdür? Schrödinger bu kvant mexanikasının alınan ziddiyyətləri üzə çıxartmaq üçün bu fikri nəzəri eksperimenti fikir nəzər eksperimentində qoydu. Nədən ibarət? O hesab edir ki, bir metal qutu var, poladdan qutudur. O qutunun içində radioaktiv atom yerləşir. Radioaktiv atomun kütləsi o qədər azdır ki, o bir saatdə fərz edək ki, bir saat ərzində bir proton buraxa bilər. Yəni radioaktiv özünə şüa buraxır. Ta ki bir alfa zərrəciyi buraxa ya başqa bir zərrəcik. Məsələn bir radioaktiv zərrəciyi şualandıra bilər. Və o qutu daxilində atomdan başqa Heger sayğacı deyilən bir sayğac var. O radioaktiv zərrəcik atomu buraxdı, atom da parçalandı, radioaktiv zərrəcik buraxdı. Radioaktiv zərrəcik Heger sayğacını işə salır. Heger sayğacı releni işə salır. Reledə də bir çəkici var. Relenin çəkici var. Reli çəkici işə salır. Çəkic içərisində zəhər olan ampulanı sındırır. Və bu qutunun içərisində Schrödinger hesab edir ki, bir əvvəlcədən pişik də qoyulub. Və o zəhər yayılaraq pişiyi öldürür. Yəni bu proses belə gedir. İndi gəlin biz kvant mexanikası baxımından bunu araşdıraq. Bu misalı araşdıraq. Görək burada nə baş verir. Hələ ki bir saat keçməyib biz hesab edəcək ki, yəni lap başlanacaq yaxın zaman anlarda biz deyəcək ki, atom parçalanmayıb. Və o zəhər də pişiyi öldürməyib. Yəni pişik diridir, canlıdır. Müəyyən vaxt keçir. Biz artıq hesab edə bilərik ki, atom parçalana da bilər, parçalanmaya da bilər. Çünki ehtimal atomun parçalanması ehtimal xarakteri daşıyır. O həmin o 1 saat ərzində yarım parçalanma periodu 1 saat o deməkdir ki, o 1 saatin istənilən yer anında o parçalana bilər. Deməli biz bu aralıq mərhələdə deyə bilərik ki, atom ya parçalanıb ya parçalanmayıb. Deməli pişik ya ölüdür ya diridir. Yəni atom iki halın süperpozisiyasındadır. Parçalanmış atom, parçalanmamış atom. Yəni radioaktiv parçalanmaya məruz qalmış, qalmamış atom. Atom süperpozisiya halındadır. Bu aydındır. Atom iki halın süperpozisiyasında ola bilər. İndi buradan çıxır ki, pişik də ki, pişik makroskopik cisimdir. Yəni biz onu gözlə görürük. O da iki halın ölü və diri pişiyin süperpozisiyasında olmalı. Başqa bizim məntiq bunu deyir ki, pişik də iki halın məcmunundadır. Bu iki ölümlə dirim arasında pişik dartılıb. Atom bu haldadırsa, bu da iki halın məcmunundadır. Bu iki halın süperpozisiyasındadır. Yəni bunu ola da bilməz. Yox, hələ ki məntiq bunu deyir. Deyir, gəlin açaq baxaq görə hansındadır. Açanda baxıb görür ki, pişik ya ölüdür ya diridir. İkisindən biridir. Pişik hər ikisinin halında ola bilməz. Yəni bu onu da göstərir ki, atom, daha doğrusu makroskopik kəmiyyətlər süperpozisiya halında ola bilməz. Bəs onda bu ziddiyyət nədir? Niyə pişik iki halın süperpozisiyası kimi ola bilir? Bu, bayaq dediyimiz kimi, o klasik cisimlərin, makroskopik cisimlərin süperpozisiya
tabi olmamasına ziddir. Yani buradan bu ziddiyet yaranır ki kvant mekanikasında dolaşıklık yaranır. Kvant mekanikası ziddiyete getirip çıkarır. Mesela kvant mekanikasının dahilinde ziddiyet var. Çünkü biz makroskopik cismi, bu anda bir şeyi mikro alemle birleştirdik. Bu da süperpozisyon prensibine geçti. Yani kvant mekanikası, mantık bunu deyir. Burada başka hal olabilmez. Paradokslar ondan xəbər verir ki, bizim nəzəriyyələrdə nəsə bir düz gəlməyən məqamlar var. Düzmü başa düşdüm? Və həmin o Schrödinger pişiyinin işarə elədiyi nəzəriyyə bu gün də müasir kvant fizikasında da qalmaqdadır. Bəli, bəli. Kvant mexanikası o nə qədər saysız hesabsız indiyə qədər təcrübələrlə təsdiq olunub. Yəni onun çıxardığı nəticələr atomun spektrini hesablayıb bizim bu mikro aləmdə olan hadisələri hesablayır. O bayaq dedik Böyük adron kollayderində gedən prosesləri hesablayır. Yəni, bütün bu nəzəriyyə özünü doğruldur. Və burada da onun yanlış olacağını biz söyləyə bilmərik. Amma bununla belə başa düşülməyən... Bununla belə bu ziddiyyət yaranır. Bu ziddiyyət nədir? Bunu izah etmək lazımdır. Bu, yəni, Schrödinger'in, Einstein'in məqsədi buydu ki, kvant mexanikasının bu ziddiyyətini nəzərə çarptırsın. Göstərsin ki, insanlara, alimlərə ki, burada ziddiyyət var. Nədəni? Bu ziddiyyət həll olunmalıdır. Bu, ziddiyyəti Einstein ilk dəfə göstərdi. Schrödinger de onu biraz da bir şey anlayışına verdi ki, daha belə maraqlı olsun, geniş kütləyə belə inandırıcı olsun. Yəni, onu bu məsələni biraz qabartdı. Mən yeri gəlmiş, niyə məhz bir şey, niyə məsələn siçan yox, it yox? Yox, siçan biraz qor, heyvandır. Pişik evdə, evlərdə var da, hamı saxlayır pişik, biraz pişik meyriban heyvandır. Ona əl vurmaq olur, insanlar əl vururlar, saxlayırlar, yemək verirlər və s. Amma biraz siçan adam diksinə bilər. Yəni, o mənada, indi bu, nəticə, bu təcrübənin nəticəsini izah etməyə çalışırlar. Məsələn, biz o qutunun ağzını açsaq, pişik ya diri olacaq, ya hər kəldə ola bilməz. Amma mikro zərrəci doğrudan da hər kəldə olur. Bunu indi izah etmək istəyirlər ki, bunun səbəbi nədir? Bunun səbəbini izah etmək üçün yeni bir nəzəriyyə ilə sürürlər. Anlayış, dekoherensiya, dekoherensiya. Koherensiya deməli, nizamlılıq deməkdir. Dekoherensiya bunu inkar edəndir, yəni nizamlılığın pozulmasıdır. Bir-birə dolaşıq halda olan iki zərrəci üzərində ölçmə aparılır, birinin nəticəsi o birində də özünü göstərir. Ani olaraq bu ötürülür bu informasiya. İnformasiya əslində ötürülmür. Yəni bu əlaqə, korrelyasiya, bu qeyri-lokallıq adlanır. Yəni biz burada durub, bizdən uzaqda olan təcrübənin nəticəsinin qabasını söyləyə bilirik. Ora qarşı təsir etmədən, bu, qeyri-lokallıq adlanır. Yəni, lokallıq bir yerdə olmaqdır. Bir nöqtədə baş verən hadisədir. Qeyri-lokal isə bir-birinə asılı olan digər nöqtələrdə baş verən hadisələrdir. Görürsünüz, biz yəni, qeyri-lokallığı təcrübədə artıq son illərdə aparılan təcrübələrdə sübut ediblər ki, bu lokallıq, qeyri-lokallıq doğrudan da kvant aləminə xasdır. Doğrudan da biz burada ölçmə aparırıq bir zərrəcik üzərində. Onunla korrelyasiyada olan digər zərrəcik həmin nəticəni verir ölçmələr. Heisenberg'in qeyri-müəyyənlik prinsipinə ziddir. Qeyri-müəyyənlik prinsipi kvant mexanikasında mühüm prinsiplərdən biridir və o da öz təsdiqini həmişə tapır. Amma bu qeyri-lokallıq anlayışı, yəni bu dolaşıq hallar anlayışı qeyri-müəyyənlik prinsipinə ziddir. Nədən ibarətdir? Qeyri-müəyyənlik prinsipinə deyilir ki, eyni bir zərrəciyin və eyni bir mikroobyektin elə parametrləri var ki, elə kəmiyyətləri var ki, məsələn, kütləsidir, koordinatıdır, spinidir, impulsudur. Eyni zamanda ölçülə bilməz. Birini ölçsək, o biri qeyri-müəyyəndir. O birini ölçsək, bu biri qeyri-müəyyəndir. Hər ikisini ölçsək, müəyyən xətalarla ölçə bilərik. O xətalar da müəyyən bir bərabərsizlik ödəyir. Ona deyirlər qeyri-müəyyən prinsipinin ödədiyi bərabərsizlər. İndi bu dolaşıq hallar necə olur ki, onu mən izah etmək istəyirəm, necə olur ki, Heisenberg qeyri-müəyyənlik prinsipinə zidd əmələ gətirir. Biz burada, ta ki, Venerada və Marsda olan bir mədə dolaşıq halda olan iki elektrona baxırıq. Biz elektronun birini koordinatını mən ölçürəm. Məyyən, koordinat məyyən qiymət aldı. O digər zərrəcik də artıq məyyən koordinata malikdir. Həmin zərrəcik indi impulsunu ölçür. Buradakı müşahidəçi impulsunu ölçə bilər. Onda bu zərrəcinin impulsu məlum olacaq. Deməli, eyni zamanda bu zərrəcinin həm koordinatının impulsu məlum olmuş olur. Bu isə qeyri-müəyyənlik prinsipinə ziddir. Və burada bu dolaşıqlığı da izah etmək lazımdır. Bu dolaşıqları izah etmək üçün alimlər cürbəcür, hətta bizə indi fantastik görünən fərziyyələr ilə sürürlər. Hətta onlar hesab edirlər ki, aləmlər sonsuz sayda paralel aləmlər var. Aləm sonsuz saydadır, paraleldir. Biz ölçmədə aparırıq bir aləmdə,
Məsələn, onlar hesab edirlər ki, pişik doğrudan da hər kəlda var. Yəni, ölü pişik, diri pişik. Amma diri pişik başqa bir aləmdədir, ölü pişik başqa bir aləmdədir. Yəni, paralel kainatda. Paralel kainatdadırlar. Biz bu kainatda, hansı kainatda yerləşmişiksə, pişiyi həmin halda görürük. Amma o biri kainatda olan, o paralel aləmdə olan müşahidəçi pişiyin o biri üzünü görür. Biz burada diri pişik görürsə, o orada ölü pişik görürdü. Bu haqda bəli, mən də çox bəli, oxumuşam və sizin şəxsi fikriniz mənə maraqlı gəldi. Yəni, siz təcrübəli bir alimsiz, illərlə bu məsələləri araşdırmışsınız. Sizə real görünürmü paralel kainatların mövcudluğu? Mən bir şey demək istəyirəm ki, elmi baxışlara hələlik zidd olmayan hər şey mümkündür. Məsələn, mikro aləmdə bəzi qanunlar var da, mikro aləmində öz saxlama qanunları var. Elektrik yükünün saxlanması qanunu, baryon yükünün saxlanması qanunu, spinin saxlanması qanunu və s. enerjinin saxlanması qanunu, infuzun saxlanması qanunu və s. Əgər orada bir deməli, mikro aləmdə belə bir aforizm məlumdur. Əgər heç bir proses, mikro aləmdə söhbət gedir, mikro aləmdə baş verə biləcək heç bir proses, heç bir məlum qanuna zidd deyilsə, o mütləq baş verməlidir. Əgər hər hansı bir proses mikro aləmdə baş vermirsə, bu ona siqnaldır ki, deməli, saxlanan bir kəmiyyət var ki, bu proses həmin kəmiyyəti pozur, saxlanmağını pozur, ona ziddir. Və o kəmiyyəti axtarırlar və tapırlar ki, doğrudan da belə bir kəmiyyət var imiş, saxlanan kəmiyyət. İndi burada da elm, bizim bu əldə edən kainat o qədər mürəkkəbdir ki, burada hər şey mümkündür. Yəni burada amma elmi fikirlər, o fantastik, yəni ki... Fundamental qanunlara zidd olmayan. Fundamental qanunlara zidd olmayan çərçivədə istənilən fikir söyləmək olar. Çünki alimlərə sərbəstlik verilib. Amma alimlərin məqsədi sadəcə bu xoş sözlər xatirinə bunu söyləmək deyil. Onlar o faktları, hadisələri, prosesləri izah etmək üçündür. Onlar da onu nəzərə alırlar ki, bu fərziyələr onu izah edirmi? Məsələn, bu paralel aləmlər həmin o Schrödinger pişiyinlə bağlı paradoksu həll edə bilir. Amma bu yeganə variant deyil. Və yaxud digər, Heisenberg-lə bağlı paradoksu. Onu da izah edə bilir. Digər alternativ variantlar da var ki, onlar da izah edə bilir. O izahları bu da bir neçə nəzəri eyni vaxtda izah edə bilər. Amma hansı doğrudur? Onu gələcək təcrübələrlə və digər nəzəri eksperimentlər ola bilər ki, bu nəzəri onu izah edə bilməsin. Amma digərin nəzəriyyəsi hər ikisini izah edə bilsin. Yaxud hər üç paradoksu izah edə bilsin. Yəni, bu inkişaf gedir. Ona görə də bu cavan bir istiqamətdir, yeni bir istiqamətdir. Mən kvant fizikasında bu ikinci bir inqilabdır. Özlə bu inqilab indi burada çox dolaşıq fikirlər, fantastik fikirlər, ağlımıza yerləşməyən, inanılmaz fikirlər ortaya çıxır. Hətta alimlər bunu qəbul edir ki, biz məcburuq. Yəni, bu şuurun bura təsirini biz qəbul edək. Amma bu hələ son, yəni bu qəbul edilmiş sayıla bilməz. Sadəcə olaraq alimlər axtarırlar ki, necə də ki, biz bunların izahını verə bilək. Yəni, burada proses, inkişaf proses gedir, izah olunma proses gedir, nəzərlərin qurulması, seçilməsi, yoxlanması prosesləri gedir. Yəni, bu elm deməli, yeni istiqamət, bu inqilab istiqaməti davam edir, inkişafdadır. Düşünürəm ki, hələ biz gələcəkdə də bəlkə qarşıda daha bir dəfə görüşə bilərik. Yəni, bu söhbətdə aydınlaşdıra bilmədiyimiz sualları aydınlıq gətirmək üçün. Bu mistik fikirlər olsa da, bizə, adi bizim, yəni, biz bu makroskopik həyat baxışları əsasında biz öz təcrübələrimizi zənginləşdirmişik, bilik almışıq. Amma kvant aləminin qanunlarının, davranışlarının bizdən nə qədər fərqli olduğunu biz o qədər də tezliklə qavramırıq. Bizim fikrimizi, bizim həyatımızı dəyişəcək, kainət haqqında təsəllümümüzü kökündən dəyişəcək tədbirlərə malik. Yəni, onların real tətbiqi, praktik tətbiqi. Real tətbiqlərinə söhbət gedir. Və bu, işıq görünür. Artıq işıq görünür ki, bunlar real tətbiq oluna bilər. Bunlardan biri, məsələn, kvant kriptografiyasıdır. İnformasiyanın ötürülməsi, gizli qalmaq şərtinin ötürülməsi. Bu, kvant klasik, indiyə qədər ötürülən klasik kriptografiya adlanır. Burada hadisələrin ötürülməsi. Yəni, bu, informasiya oğurlana bilər. Şifrlənməsi. Bu, klasik şifrlənmə hər halda açıla bilər. O, bizim çox çətindir, amma bunu açmamaq olmaz demək də düz deyil. Açıla bilər. Amma kvant qanunları arasında şifrlənmə, bu, prinsipal olaraq açma mümkün olmayacaqdır. Yəni, bunu tətbiq etmək gəlsə, bunu açma mümkün olmayacaqdır. Fantastik filmlərdə, əsərlərdə tez-tez belə bir şeylə rastlaşırıq, teleportasiya.
yəni türkcə oxuyan və Türkiyə filmlərində baxan gənclərimiz rahat başa düşsünlər deyə onların terminə deyim, ışınlanma. Işınlanma deyirlər onlar. Bu teleportasiya nə vaxtsa mümkün ola bilərmi, yoxsa bu fundamental qanunlara ziddir? Teleportasiya hər hansı bir obyektin olduğu xassələrlə məsafəyə ötürülməsidir. Bir nöqtədən digər nöqtəyə ötürülməsidir. Alimlər təcrübə aparıblar, bu teleportasiya mümkündür. Yəni, burada müəyyən bir halda olan elektron, yaxud zərrəcik, digər məsafədə olan elektrona ötürülə bilər. Yəni, bütün bu xassələr... Təcrübədə bu yoxlanılır. Təcrübədə bu yoxlanılır. Qısa məsafələrdə yoxlanılır. Yəni, bu perspektivli bir istiqamət də hesab edirlər ki, bu teleportasiya gec-tez olacaqdır. Üçüncü istiqamət dediyimiz kvant kompüterləridir. Yəni, bu adi kompüter, klasik kompüter deyə bunlara. Bunlar ədədlərlə işləyir, amma kvant kompüteri superpozisiya hallarına işləyir, kvant hallarına işləyir. Bu kvant kompüterlərin əsasında superpozisiya prinsipi durur. Kvant kompüterləri olduqca məhəng kompüterlər olmalıdır. Amma onu qurmaq da çox çətindir. Yəni, ona məhəng, yəni ölçüləri nəhəng olmalıdır? Ölçüləri yox. Yəni, onun bacarığı, onun imkanları o qədər nəhəng sayılır ki, o bəlkə də həyatda bəlkə də elə şeylər qura bilər ki, insan həyatını mürəkkəbləşdirə bilər. Yəni, bu tərəfləri də var onun. Yəni, kvant kompüteri çox güclü əməliyyatlar aparmağa qadir olan bir. Amma hələ qurulmuyor, amma yaxınlaşmalar var. Və bu tezliyə də qurulacağı aydın deyil. Bizim indiki bu işlətdiyimiz kompüterlər iki halın, yəni siqnalın ya sıfır, ya bir olmasına əsaslanır hesablamalar. Amma kvant kompüteri superpozisiya prinsipinə əsaslanaraq bu məntiqlə çıxış edəcək ki, siqnal eyni zamanda həm sıfırdır, həm birdir, həm müsbətdir, həm mənfidir. Adi kompüterlər bir məsələni həll edir. Amma bu kvant kompüterləri, o məsələlər hamısı superpozisiya halında olduğuna görə bir məsələni həll edin, avtomatik hamısı həll olunacaq. Bəs o nə qədər bizdən uzaqlıqdadır o perspektiv? Artıq bir 20-30 ildir bu istiqamət yaranıb və bu istiqamətdə də böyük maraq var kvant kompüterin qurulmasına aid. Orada alimlər işləyir, elm mərkəzlər işləyir onun üzərində. Ola bilsin ki, bir 20-30 il, uzağı 50 il bu qurulsun. Şakir müəllim, mən çox təşəkkür eləmək istəyirəm sizə maraqlı söhbətə görə və çoxumuz üçün bugünə qədər qaranlıq olan bəzi məsələlərə işıq saldığınıza görə minnətdaram. Doğrudan da şəxsən mənim üçün həqiqətən çox maraqlı söhbət oldu və ümidvaram, əmin edirəm ki, bizi izləyənlər də maraqla axıra qədər dinlədilər, onlar üçün də çox maraqlı oldu. Çox sağ olun, Şakir müəllim. Siz sağ olun, siz də sağ olun. Növbəti elmi söhbətlərdə görüşərik, dostlar. Sağ olun, elmi cavabları gözləyirəm.